Artıq dayanma və durma qaydalarının pozulmasına görə cərimələri Bakı Nəqliyyat Agentliyi deyil, Dövlət Yol Polisi yazır. Bina yalnız parklama qaydalarının pozulmasına görə sürücüləri cərimələyə bilər. Bu dəyişiklik paytaxt yollarındakı hansı problemi həll edə biləcək? Və sürücülər bu yenilikdən razıdırlar mı? Yaxın oturun, sabaha saxlamadan bu barədə danışacağıq. Ancaq əvvəlcə qardaş Türkiyədəki son vəziyyətdə birlikdə nəzər salaq, axşamımız xeyir. Türkiyəyə göndərilən xilas etmə qruplarımız gecələrini gündüzlərinə qataraq xilas etmə işlərini davam etdirirlər. Azərbaycan faciənin fəsadlarını aradan qaldırmaq üçün Türkiyəyə ilk yardım göstərən ölkələrdəndir. Fövqəladə Hallar Nazirliyinin xüsusi riskli xilas etmə qrupunun üzvləri artıq neçə gündür fəlakət bölgəsindədir. Bu anadək xilas edicilərimiz 51 nəfəri dağıntılar altından sağ çıxarıb. 618 nəfərin cəsədi isə çıxarılaraq aidiyyət üzrə təhvil verilib. Zəlzələnin üzərindən artıq bir həftə vaxt keçsə də hələ də dağıntılar altından sağ insanların çıxarılması hər birimizi sevindirir. Xüsusilə körpələrin və yaşlı insanların bu qədər müddət sonra xilas edilməsi hər birimizi daha da ümidləndirir. Xilas etmə işlərində dünyanın bir çox ölkəsindən gələn xilas edicilərlə yanaşı, xüsusi təlim görmüş itlər də çalışır. Hətta Meksika xilas ediciləri ilə birgə Kahramanmaraşda insanları xilas edərkən, Proteo adlı it dağıntılar altında qalaraq ölüb. Meksika Müdafiə Nazirliyi Proteo'nun vəfatına görə çox kədərləndiklərini açıqlayıb və üzərinə düşən vəzifəni layiqincə yerinə yetirdiyinə görə, dördayaqlı qəhrəmana ölümündən sonra təşəkkür edib. Artıq xilas edicilərimiz dövlət xətti ilə gedənlərlə yanaşı, könüllülər də dağıntılar olan bölgələrə yollanıblar. Həmin ərazilərdə könüllü fəaliyyət göstərən həmvətənlərimizə bu müqəddəs işlərində uğurlar arzu edirik. Qardaş ölkə Türkiyədə baş verən zəlzələdən artıq 7 gün ötür və bu günlər ərzində Azərbaycan xalqı yardım kampaniyaları ilə qardaş ölkənin yanında oldu. Hələ də bu yardım kampaniyaları davam edir və onların bir neçəsi artıq qardaş ölkəyə çatıb informasiyalarda yayılır. Eyni zamanda müxtəlif platformalardan müxtəlif könüllülərin, eyni zamanda Azərbaycan könüllüləri də kompakt şəkildə qardaş ölkədə yardımlarını davam etdirirlər. Eləcə də həmkarlarımız hadisə yerindədirlər. İctimai televiziyanın əməkdaşları fəlakətin baş verdiyi ərazidə bir həftədir ki, fasiləsiz çalışırlar və ən yeni məlumatları İctimai Televiziya tamaşaçılarına çatdırmağa çalışırlar. Yenə də İctimai Televiziyanı izləməyə davam edin. Mütəmadi olaraq bu barədə ən yeni xəbərləri sizə çatdırmağa çalışacağıq. Biz isə hazırda girişdə qeyd etdiyimiz kimi məhz paytaxtda dayanma, durma qaydalarının pozulmasına görə sürücülərin cərimələməsindən danışacağıq. Buna kimi məhz Bakı Nəqliyyat Agentliyi məlum qayda pozulmasına görə cərimələyirsə, artıq bu səlahiyyət Dövlət Yol Polisinə verilib. Studiyada qonaqlarımız var, müzakirəmizdə iştirak edirlər. Baş Dövlət Yol Polisi İdarəsinin şöbə rəisi polis mayoru Rövşən Tağıyev. Nəqliyyat üzrə ekspert, texnika elmləri üzrə fəlsəfə doktoru, docent Fərhad Eyyubov. Nəqliyyat məsələləri üzrə mütəxəssis Anar Şükürov. Əməkdar mədəniyyət işçisi Rahib Azəri. Taksi sürücüsü Nicat Məmmədov. Avto ekspert Elməddin Muradlı. Əvvəlcə sujetimizi birlikdə izləyək, sonra studiyamızda müzakirəmizə davam edəcəyik. Ötən həftə inzibati xətalar məcəlləsində dayanma və durma qaydalarında bir sıra dəyişikliklərin edilməsi avtomobili olan hər kəsi yenidən düşünməyə vadar etdi. Dəyişikliyə əsasən, dayanma və durma qaydalarını pozmağa görə kameralar və iPatrol sistemi vasitəsilə də elektron qaydada tərtib edilən qərara uyğun olaraq cərimə yazmaq mümkün olacaq. Digər bir dəyişiklikdə isə dayanma və durma qaydalarının pozulmasına görə Bakı Nəqliyyat Agentliyinin cərimə yazmaq səlahiyyəti ləğv edilib. Bundan sonra bu qaydaların pozulmasına görə cərimə yazmaq səlahiyyəti yalnız Dövlət Yol Polisinə aiddir. Lakin Bakı Nəqliyyat Agentliyinin parklama qaydalarının pozulmasına görə cərimə yazmaq səlahiyyəti hələ də qüvvədədir.
Cərimələrin məbləğində isə heç bir dəyişiklik yoxdur. Bundan sonra dayanma durma qaydalarının pozulması hallarının kameralar vasitəsilə qeydə alınması, ümumiyyətlə dayanma durmaya görə konkret bir müddətin müəyyən edilməməsi və paytaxtdakı yollarda az qala hər addım başı qarşılaşdığımız qadağa nişanları sürücülərin rahat hərəkətinə mane olmaqla bərabər onlara bir sıra əngəllər də yaradır. Hara gedirsən nişan və nətər eləyək biz? Bir yer ayırsınlar, biz də bilək ki, harada dayanmaq lazımdır, harada dayanmaq lazım deyil. Deyil, kameralar çəkəcək deyil. İkinci cərcəni çəkəcək, birinci cərcəni bilmirəm indi bu. Əgər olmasa durmayacaq. Cərmə yazırlar, 40 manatdır neysə, hədi bilmirəm. Dayanma durma nə qədər məyələr ki, nəzarət olunsa bu işə daha yaxşı olur. Yəni, tıxaclar yıxşar yollardan. Dayanma durma qadağandır nişanlarından ən çox əziyyət çəkənlər isə heç şübhəsiz ki, taksi sürücüləridir. Bir dəqiqə zazol qoymaq lazımdır. Çünki bu müştərini götürmək var, mindirib düşürtmək var da. Demək olar ki, Bakının da hər yeri dayanma durmadır. Haradadır o ki, saxlamağa yer yoxdur ümumiyyətlə. Bəzi düşənlər var ki, yerlər var ki, dayanma durmada nə saxlayıb müştəri götürə bilmirsən, nə də müştərini düşürtə bilmirsən, heç bir halda. Heç olmasa bu taksiləri nəzərə almaq lazımdır. İnsan sifariş verir, müştəri sifariş verir. Onu mən ya götürməliyəm, ya düşürtməliyəm. Dayanan kimi çəkir. Bu düzgün deyil mənim fikrimcə. Mən bundan razı deyiləm. Bu heç olmasa bir ikicə dəqiqə vaxt qoysunlar buna. Müştərin bilmirsən, harada düşürdəsən, harada mindirəsən. Bizim müştərilər də ki, maşallah olsun, harada durursa mütləq orada saxlamalısan. Xahişlisən ki, keç yolun bu yüzünə deyil yox, elə bu yolun bu yüzündən da minməliyəm. Hüquqşünas Ərşad Hüseynov hesab edir ki, hazırda mərkəzi yollarda dayanma və durmanın qadağan edilib-edilməməsi ilə bağlı xeyli mübahisəli məqamlar var. Məsələn, nişanın qüvvəsi növbəti yol arzında qüvvədən düşür, amma bir də baxırsan ki, bəziləri elə hesab edirlər ki, burdan sonra da bu qüvvədədir, burdan sonra da bu tətbiq edilməlidir. Sonra deyək ki, nişan uzaq məsafədə qoyulub, insanlar gəlirlər, həmin nişana qədər geriyə dönüb dayanırlar, arxadan xəbərləri olmur. Və yaxud da müxtəlif giriş çıxışlar var həyətlərə, binaların o ətrafındakı yaşayış zonalarında filana. Bax, burada çoxlu belə nüanslar da var. Yəni, hərəkətin təşkilində də qeyri-mükəmməlliklər var. Ona görə də kütləvi surətdə dayanma və durma qaydalarını pozmuşsuz deyə cərmələnmələr böyük mübahisələrə yol açacaq. Bəs dayanma və durma qaydalarında edilən son yeniliklər bu sahədə nələri dəyişəcək? Yeni qaydalarda sürücülərin narazı salan məqamlar hansılardır? Bu qaydaların tətbiqi nəqliyyat sistemindəki problemləri aradan qaldıra biləcəkmi? Bugün sabaha saxlamadan bütün bu suallara aydınlıq gətirməyə çalışacağıq. İctimai televiziyanın efirində sabaha saxlamayaq vaxtıdır. Müzakirəmizə başlamazdan öncə sizə bildirmək istəyirik ki, dayanma durma qaydaları ilə bağlı, dəyişikliyi ilə bağlı fikirlərinizi siz də ekranda gördüyünüz əlaqə vasitələri ilə bizə yaza bilərsiniz. Xüsusilə sükan arxasında olan tamaşaçılarımız bu barədə nə düşünür? Onlar yeni qaydalardan razıdırlarmı? Bu barədə bizə yazın. Müzakirəmizə isə elə sürücü ilə başlayacağıq. Nicat bəy, siz taksi sürücüsüsünüz və taksi sürücüləri yeni qaydalar barədə nə düşünür? Sizi qane edirmi? Sizdən dinləyək. Yeni qaydalar haqqında bir şey deyə bilmərəm, amma deyə bilərəm ki, onsuz da taksi sərnişin arasında xeyli problemlər var idi. Yəni, səbəblər var ki, hansı ki, mübahisəyə səbəb olur. Bu da o səbəblərdən... Mübahisələrə səbəb olan biri də dayanma-durma qaydalarına görə idi, dayanma yerinə görə. Yəni, belə deyim də, müştəri sifariş verəcək, müştəri bilə bilməz ki, yəni, əksər müştərilər bilmir ki, orada maşını saxlaya bilər, saxlaya bilməz. Sözü də gələcək, görəcək, saxlama olmur, məcbur qabağa sürəcək. Müştəri də narazıçılıq eləyəcək ki, yəni mən bura sifariş vermişəm, bura gəlməlisiniz. Yəni bu kimi hallar məncə çox olacaq. Yəni qaydalar artıq xeyli vaxt ki, qüvvəyə minib. Bu neçə gün ərzində sizin hər hansı bir probleminiz olub mu bununla bağlı? Ya açıq olmayıb. Onda sürücülər razıdır deyə bilərik. Yəni belə deyim də, müştərilərə təlimatlandırılsa ki, yəni vaxtında belə deyim də, sifariş verdiyiniz yerə çıxmaq lazımdır. Sürücüsü çox gözləyə bilmir orada. Amma Nicat müəllim, mən burada sözünüzü kəsməli olacağam. Mən sifariş verirəm, indiki müasir dövrlərlə mən sifariş verirəm və mənə öncədən bildirilmir ki, bu taksi neçə dəqiqə gələcək? Mən seçim edə bilmirəm. Artıq sifarişi verirəm, göstərir 6 dəqiqə. Hava da yağışlıdır, soyuqdur. Mən çıxıb 6 dəqiqə gözləsəm, sabah mənim səhərimdə problem yaranacaq. Yo, belə deyim də. Digərində isə 1 dəqiqə göstərir. Yəni bunu müştəri necə tənzimləsin?
Yəni bu elə də böyük problem deyil də 3-4 dəqiqə, yəni ki müştəri çıxıb orada gözləyə bilər. Yəni 3-4 dəqiqədə onsuz da nə qədər gec olsa maksimum 5 dəqiqə, yəni taksi gələcək. Yəni bu hazırki vəziyyətdə belədir. Bəs onda niyə yəni belə deyək, bu dayanma durma qaydalarında taksi sürücüləri üçün problem yaradacaq tərəf yoxdur? Problem yaradacaq tərəf müştərilərdir də. Taksi yer gözləyir. Yəni bəzən 10 dəqiqə, 15 dəqiqə gözləməli olur, amma müştəri gecikir, gec gəlir. Yəni bu da problemlərə səbəb olur. Aydındır. Demək ki, taksi sürücüləri üçün elə bir xüsusi fərqi yoxdur ki, dayanma durma qaydaları ilə bağlı cəriməni hansı qurum yazacaqdır? Sizin əsas şikayətiniz müştərilərlə bağlıdır. Aydındır. Biz müştərilərlə bağlı taksi sürücülərinin problemlərini başqa bir verilişdə müzakirə eləyəcəyik. Ancaq bu gün məhz bu qaydalarla bağlı danışmaq istəyirik. Həmkarımıza üst tutacağıq. Rayib bəy, siz demək olar ki, yaddaş verilişinin əksər çəkilişlərini Bakı küçələrində, paytaxt küçələrində eləyirsiniz. Siz özünüz necə bu problemlə qarşılaşırsınızmı? Yoxsa tez-tez qarşılaşırıq, demək olar ki, hər çəkilişdə. Amma bu problemə keçməzdən öncə mən istərdim ki, biz tamaşaçılarımıza həmçinin ayırd edək. Dayanma hansıdır, durma hansıdır? Bəli. Çünki sadə dillə desək, X olan nişan var, dairəvi və ortasında X və yaxud da bir xət. Yəni, çox adam bunların fərqini heç bilmir. Əsas bundan başlamaq lazımdır ki, bizim taksi sürücümüzdə deyir ki, müştəri bunu bilməyə də bilər, ümumiyyətlə yol hərəkəti qaydalarını bilməyə də bilər, sürücü bilməlidir. Aydındır, aydındır. Amma bilməlidir, hər kəs bilməlidir. Ümumiyyətlə, bizdə həmin o mədəniyyət, hətta avtomobilə minmək və düşmək mədəniyyətində biraz axsamalar var. İnsanlar istəyir ki, düz qapısının ağzında dayansın. Həm orada minsin və həm də orada düşsün. Yalnız özünü o məqamda fikirləşir. Kənardakı və ümumiyyətlə qayda qanunu fikirləşmirlər. Bu ayrı bir yəqin ki, söhbətin mövzusudur. Biz çox üzləşirik bu ilə, çox çətinliklər üzləşirik. Çünki bizim verilişimiz, çəkdiyimiz veriliş tarixi verilişdir və şəhərin tarixi mərkəzində oluruq. Demək olar ki, əksər küçələrdə və elə küçələr var ki, bir-birini, hətta o yol ayrıcından sonra bir-birini dayanmaq olmaz nişanı ilə o həmin küçələr doludur və biz məcbur oluruq tez, çox tez bir zamanda maşından düşək, maşını göndərək ki, o haradasa bir yer tapıb park eləsin. Üstəlik kameranı da götürmək lazımdır. Kamera götürmək lazımdır və işıq avadanlıqları falan bişməkən. Bütün bunlarda müəyyən dərəcədə... Ən az 3-4 dəqiqə bax. Problemimiz, əlbəttə problemlərlə üzləşirik. Yenə də vurgulamaq istəyirəm ki, şəhərin əsas tarixi mərkəzində olan küçələrin demək olar ki, 90%-ində, cənab mayor da yəqin ki, bu haqda məlumat verəcək, saxlamaq, maşını saxlamaq olmaz. Biz bu problemlə üzləşirik. Daha az durmaq olmaz. Yəni, hətta elementar saxlayıb o nişanın təsirləri bir qədər, o qədər çox deyil. Mənə elə gəlir ki, burada bir müəyyən limit hökmən olaraq qoyulmalıdır. Mən başa düşürəm, şəhərin elə küçələri var ki, məsələn, orada avtomobilin dayanması ümumiyyətlə, məsələn, Bakıxanov küçəsini götürək. Burada avtomobilin dayanması böyük bir sonra tıxaca səbəb olacaq. Bu küçənin alternativi bir dənə İnqilab küçəsidir. Keçmiş İnqilab küçəsidir, indi Həsən Əliyev küçəsidir. Həsən Əliyev küçəsinə çıxmaq mümkün deyil, çünki hər iki tərəfdə həm ticarət obyektləri var, həm də maşınlar dayanır. Deməli, yol daralır. Burada müəyyən dərəcədə, amma inanın ki, bəzən... Həm də dayanma durma qadağandı o küçədən. Bəli, inanın ki, bəzən hətta o küçə ilə getmək daha rahat başa gəlir. Çünki mən nəvəmin ardınca baxçaya gedirəm, onu baxçadan götürürəm. Bəzən ya Bakıxanovla getməliyəm, ya İnqilabla getməliyəm. İnanın ki, həmin üzr istəyirəm Həsən Əliyev küçəsi ilə. O küçə ilə getmək daha rahat olur, baxmayaraq ki, iki tərəfdən avtomobillər dayanıb və yol dardır. Bakıxanov küçəsində və nəyə görə daha bir məsələnin istərdim ki, təklif kimi vurğulayım, mən çəkilişdən qabaq, verilişdən qabaq cənab mayora deyildim, bildirdim bunu. Bakı Nəqliyyat Agentliyi bir zamanlar svitaforların bir çoxunda olan saniyə ölçənləri yığışdırdı və bunu çox gülünc bir səbəbini söylədi. Həddindən artıq gülünc bir səbəb idi. Məsələn, həmin o götürdüyümüz Bakıxanov küçəsində bəzən maşın sıxlığı çox olduğundan yol polisləri əks tərəfdə işıqforun işığı yandığından maşınları buraxırlar. Əgər həmin o saniyə ölçən mənim gözümün qabağında varsa və mən hesablayaraq mən digər hissiyə qədər o tərəfə çıxım, yoxsa çıxmayım. Çünki qarşıda əgər işıqforun qırmızı işığı yansa, mən
istər istəməz maşını saxlamalıyam və bu zaman əks yola çıxıram. Bax, belə problemlərlə biz də üzləşirik. Biz bu ilə daha çox üzləşirik. Və bunlar heç də xırda problemlər deyil. Bunlar hər dəfə üst-üstə yığıldıqca, yığıldıqca ciddi problemlərə gətirir. Və bir də ən pis cəhət zənnimcə saxlamaq olmaz. Aydındır. Başa düşdük. Bəs harda saxlamaq olar? Bax, bu harda saxlamaq olar cavabı yoxdur. Maraqlı sual verirsiniz. Elə biz bu gün də sabah saxlamayıq da məhz bu istiqamətdə suallara cavab axtaracağıq. Müraciətimiz isə taksi sürücülərinədir. Biz Nicat bəyin timsalında taksi sürücülərinin və yaxud Nicat bəyin tam razı olduğunu müştərilərdən narazıdır bildirir, amma bildiyimiz qədər və bizdə olan, bizə olan müraciətlər əsasında taksi sürücüləri arasında da dayanma durma qaydalarının pozulmasına görə cərimələrdən narazı qalanlar var. Odur ki, sizə müraciət edirik, bizə yazın və eyni zamanda biz bugünkü müzakirəmizə Bakı Nəqliyyat Agentliyində dəvət etmişdik. Onlar bu müzakirəmizə iştirak edə bilməyəcəklərini bildirirlər, amma müzakirə əsnasında onlara aid suallar səslənir. Odur ki, əgər onlar da bizim müzakirəmizə qoşulmaq istəsələr, ən azından canlı bağlantı ilə biz onlara söz verə bilərik. Rövşən müəllim, nə təklif edirsiniz? Bəlkə Rahim müəllimin layihəsi dəyişsin, Bakıda çəkilişlər etməsin? Yox, deməzdim Bakıda çəkilişlər eləməsin. Çünki Bakı kifayət qədər, yenə deyirəm, tarixi bir şəhərdir və əlbəttə ki, Bakının tanıdılması bu istiqamətində hər bir vətəndaşın borcudur. Ancaq nəzərə almaq lazımdır ki, biz qeyd edirik ki, Bakı tarixi bir şəhərdir və Bakının küçələri əsasən mərkəzi küçələr 2 və 3 zolaqlıdır. Və biz orada əgər 2 zolağın birini zəbt ediriksə, deməli orada hansısa bir tıxacın başlanğıcını biz görə bilərik. Rahib müəllimə cəmi 3-4 dəqiqə lazımdır. Bilirsiniz, Rahib müəllim də bayaq qeyd elədi ki, nişanların fərqi vardır. Dayanmaq qadağandır və durmaq qadağandır. Əsasən hansı yollar problemli hesab olunursa, o yollara durmaq qadağandır yol nişanı qoyulur. Çünki orada bir neçə dəqiqə demirəm, saniyə belə bir nəqliyyat vasitəsindən orada olmağı böyük bir problem yarada bilər. Böyük bir tıxacın başlanğıcına səbəb ola bilər. Ona görə də siz bir balaca məsafə qət etmək mənə elə gəlir ki, heç bir sürücü üçün böyük bir qəbahət hesab olunmamalıdır. Bəs yəni maşınlı iş yerinə ofislərə gələn sürücülər var ki, yəni bunlar bu günə kimi, məsələn o qaydalar və yaxud da ki, işarələr qoyulana kimi burada saxlamaq olmaz, dayanmaq olmaz, durmaq olmaz. Məs yolun bir küncünə saxlayırdılar. Məsələn, bir nümunə deyim, Nizam metrosuna düşən isə, dairədən Nizam metrosuna düşən isə, orada demək olar ki, park yoxdur, yalnız ticarət mərkəzinin alt hissəsi var. Sol tərəfdə əvvəl sürücülər bir cərgə ilə saxlayırdılar və mən düşünürəm ki, orada sıxlığa təsir göstərmirdi o amil. Amma indi orada qadağandır və saxlayan kim ki bilmir, səhər gəlir işə, saxlayır avtomobil və görür ki, cərimə yazıldı. Xəbərdarlıq edilmişdimi sürücülərə? Əlbəttə ki, xəbərdarlıq olunmadan. Hansı platformalarda? Yəni orada dövlət yol polisi əməkdaşları xidmət aparırsa, təbii ki, qabaqcadan bu barədə məlumat verilir. Eyni zamanda kütləvi informasiya vasitələrində biz hansı yollarda, hansı yol nişanlarında dəyişiklik varsa bu barədə məlumat veririk. Ancaq gəlin bir şey də nəzərə alaq ki, yəni biz qeyd edirik, biz də parklanmanın çox olmağının tərəfdarı olan bir qurumuq. Əlbəttə ki, biz sadəcə qanunları tətbiq edən bir qurumuq. Dövlət yol polisi qanunları icra edir. Parklanmanı kim təmin edir o zaman? Yəni, biz bu sualın cavabını bilirik. Sizdən də eşitmək istəyirik. Təbii ki, aidiyyəti qurumlar var da. Qeyd elədiyim kimi, əgər hər hansı bir belə deyək, bina sahibləri Novastroyka tikirlərsə, yeni tikili tikirlərsə, onlar o sakinlərə uyğun parklanmanı da nəzərə almalıdırlar. Ancaq təəssüflər olsun ki, bunlar nəzərə alınmayıb və nəticədə bizim sürücülərimiz məcbur olub yolun kənarında avtomobillərini saxlamalı olurlar. Ancaq əlbəttə ki, biz qurum olaraq tərəfdarıyıq. Binanın tikilişinə icazə verən də aidiyyəti qurumlardır. Dediyim kimi, bu dövlət yol polisinin bir növ səlahiyyətinə aid olmayan bir məsələdir. Ancaq biz qurum olaraq ümumiyyətlə Bakı şəhərində parklanma yerlərinin çox olmağının tərəfdarıyıq. Yəni biz hansısa bir sürücünün cərimələnməsinin tərəfdarı deyilik. Yəni biz qurum olaraq cərimələnmədən bir növ yayınırıq və təbliğat işini daha üstün hesab edirik ki, vətəndaşlarımız bilsinlər ki, hansısa bir yolda dayanmaq böyük bir tıxaca səbəb ola bilər. Siz nəzərə alın ki, bir sürücünün məsuliyyətsizliyi, görün, nə qədər sürücünün yolda saatlarla vaxt keçirməsinə səbəb ola bilər. Baxın, bizim bəzi sürücülərimiz, indi bir qismi deyə bilmərəm, ancaq bəzi sürücülərimiz gedəcəkləri ünvanda düz qapının ağzında nəqliyyat vasitəsini saxlamaq istəyirlər. Xüsusən də məktəb ətrafında. Yəni məktəbliləri, belə deyək, övladlarını, yaxınlarını, məktəbə aparan şəxslər düz məktəbin qabağında nəqliyyat vasitəsini saxlayırlar. Və biz dəfələrlə müşahidə edirik ki, orada 3-4 cərgə nəqliyyat vasitəsi dayanır. Bakı şəhər icra hakimiyyətinin önünü günorta saatları. 134 nömrəli məktəbin qabağı. Bir çox şəhər mərkəzində olan bir çox məktəbləri biz nəzərə ala bilərik. Yaxşı. Yeni qaydalar bu problemi həll eləyə bilib. Ümid edirik ki, həll eləyəcək. Yəni, niyə ümid eləyirsiniz? Artıq 10 gün bəs deyilmi? Yəni, bütün bunları müşahidə eləməyə hələ də ümid eləyirsiniz? Bilirsiniz, bu pillə ilə həyata keçirilən bir şeydir. Bugün üçün biz desək ki, bu problem tamamilə həll olunub.
bunu yalan demiş olarak. Ancaq bu pillevari təbii ki hayata keçirilən mərhələli şəkildə bu problemin belə deyək, aradan qalxacağını düşündürük. Və eyni zamanda biz bu protokolların elektronlaşdırmasındakı məqsəd nədir? Polis vətəndaş ünsiyyətini minimuma salmaqdır. Yəni, bəzi problemlər çıxırdı. Dövlət yol polis əməkdaşı yaxınlaşırdı sürücüyə, sürücü orada mübahisə doğururdu, mübahisə yaradırdı. Bu da istər-istəməz müəyyən negatif halların yaranmasına səbəb olurdu. Bunun bu qaydada, belə deyək, tərtib olunması bu protokolların haradasa sürücü polis ünsiyyətinin minimuma salınması deməkdir ki, biz yenə də qeyd edirəm, dövlət yol polisi bu qanunların icrası ilə məşğuldur. Yəni biz də bunu təbii ki, qanunvericilikdə varsa biz də bunu tətbiq eləməyə məcburuq. Anar bəy, sizin gözünüzə baxmaq istəyirik məsələyə. Baxın, bu bizim dəyişiklik dediyimiz, bu yenilik dediyimiz qaydalar əslində paytaxt yollarında nəyi dəyişəcək? Dəyişiklik əslində niyyəti yaxşıdır. Çox yaxşı bir dəyişiklikdir. Ancaq tətbiqində yenə suallar yaranacaq. Nə ilə bağlıdır? Bilirsiniz, hansısa bir problemi müzakirə edəndə əsas, yəni həkimlərin təbirindən desək, gələk birinci düzgün diaqnoz qoyaq ki, problem nədir? Ki biz onun həlli yolunu tapaq. Parklanma siyasəti, dayanma durma ümumiyyətlə şəhərin bir siyasətidir və burada məqsəd, Rövşən bəy qeyd etdiyi kimi, cərimələmə olmamalıdır. Burada məqsəd şəhəri düzgün hərəkətlə təmin etməkdir və parklanma yerini optimallaşdırmaqdır. Sistem yoxdur. Tək bu işdə deyil, sistem yoxdur. Yəni, məsələn, mən sizin verilişlərinizi izləyirəm, memarlar deyir ki, şəhərin vahid memarlıq kodu yoxdur, filan yoxdur. Sistem olmayanda nə yaranır? Korrupsiyagen vəziyyət yaranır. Yəni, buradan kimsə gəlir əldə eləyə bilir. Bu gəlir əldə eləyənlər kimlərdir? Üzdə gördüyümüz parkovşiklərdir. Məşhur dediyimiz parkovşiklərdir. Və keçən ilə bu vaxtları idi, 24-25 yanvar, yanlış xatırlamıramsa, onlara qarşı reydə olundu. Və 35 nəfər tutuldu. Biz də müzakirə etdik həmin gün. Müzakirə elədik. Hətta İlməttin müəllim bildirirdi ki, reyddən əvvəl onlara xəbərdarlıq olunub sanki. 600 nəfər. Əraziden yoxa çıxmışdılar. İlməttin müəllim, bəli, bununla bağlı məqalələr də çıxmışdı platformalarda. Mən xoşlamıram belə bir şey eləməyə, amma əlimizdə dəqiq məlumat olmadığı üçün təqrib bir hesablama edək ki, problemin böyüklüyünü anlayaq. Sizin avtomobiliniz var ki, yəqin ki, şəxsi. Gün ərzində avtomobillə hərəkət eləyərkən o parkovşiklərə şərti olaraq nə qədər məbləğ verirsiniz? Ortalama. Yəni, minimumdan götürsə 1 manat verir. 1 manat verirsiniz. Bakı şəhərində məndə olan məlumata görə, bir neçə ilə əvvəl məlumatıdır, 968-970 min maşın hərəkət edir. Təqribən 1 milyon avtomobil. Deyək ki, bunların yarım milyonu ümumiyyətlə dayanıbdır, yerindədir. Heç hərəkət eləmirlər, evdən çıxmayıblar, 5-6 avtomobillərdir. Yarım milyon avtomobil hər gün 1 manat vəsait ödəyir. Yenə də deyirəm, mən xoşlamıram belə hesablamaları. Amma mənim qeyd etdiyiniz məqam var, anlayırıq. Yəni bu sabah sabahın studiyasında müzakirə edəcək. Böyük bir rəqəmdir. Problem məhz həmin o 1 manatı yığan şəxslərdirmi? Yox, şəxsdə deyil problem. O zaman onu demək istəyirəm. Burada bir yaxşı xəbərimiz var, bir pis xəbərimiz var. Pis xəbər ondan ibarətdir ki, olmasın gündə yarım milyon, olsun gündə 5 dəfə az 100 min manat. İldə 36 milyon vəsait arası axır. Ancaq yaxşı xəbər ondan ibarətdir ki, biz bu vəsaiti hərəkətin təşkilinə yönləndirə bilərik. Bəli. Bunu etməyə qarşı çıxan insanlar təbii ki, birincisi, həmin o vəsaitləri hal-hazırda, belə deyək də, boz yollarla və yaxud da qara yollarla əldə eləyənlərdir. Mən dünən bir eksperiment də keçirdim. Deyirəm, pulu kimə verirsiniz? Hərəsi bir şey deyir, yəni bir qurumun adını çəkir və yaxud da arxalarında indi Omega Taksi yazılıb. Kimdir Omega Taksi? Bunu araşdırmaq olar Daxili İşlər Nazirliyi ilə birlikdə. O pulu onlara nə tər yığır, nə inir? Bir sıra qurumların adı çəkilir, rəsmi demək istəmirəm. Ancaq bu problem olduğu üçün məsələ həllini tapmır. Gəlin bir tarixçiyə baxaq. Bu məsələ, parking məsələsi, qadağalar əvvəl yol polisində idi. Çox əvvəl. Sonra müəyyən problemlər yarandı. Yadınızda da Elmətin müəllim də işıqlandırıb məsələləri. Evakuatorlar çox sürətli şəkildə, əslində bu yaxşı şeydir. Avtomobilləri götürürdülər, ancaq sual yarandı ki, haradan götürürlər, lazımdır mı həmin yerlərdən götürmək, oradakı avtomobillər nə qədər mani olur. Daha sonra verildi Bakı Nəqliyyat Agentliyinə. Bakı Nəqliyyat Agentliyi optimallaşdırma adı ilə bir proqram təqdim eləmədi, avtomobilləri çoxaltdı, 327, 328, dayanma durma qadağandı nişanlarını. Yəni, uzatmadan demək istəyirəm ki, hər dəfə səlahiyyət dəyişəndə əlində çəkici olan hər şeyi mismar görür. Problem deyil. Problem də odur. Məsələ parking cərimələrini artırmaq deyil. Məsələ parkingi optimallaşdırmaqdır. Bu, eyni zamanda bugünkü cərimə məbləği də aktualdır mı sizcə? Buna baxılmalıdır. Bilirsiniz, ümumiyyətlə yol hərəkəti elə bir şeydir ki, bayaq yaxşı bir sual səsləndi ki, hamı bilməlidir mi yol hərəkəti qaydanı? Bəli, hamımız bilməliyik. Çünki biz anadan olduğumuz andan etibarən son mənzilətdə bizi yola sallana kimi
Bu və ya digər şəkildə yol hərəkətinin iştirakçısıyıq. Ya piyadayıq, ya sərnişini, ya da sürücüyük. Amma hər halda burada maşını saxlamaq olmazı piyada bilməsə də olardı. Əsas sürücü bilsin. Ən azından minib düşəndə bir köməkliyi ola bilər deyə bilməyi yaxşı olardı təbii ki. Piyada da bilməyəndə taksiyə problemləri var. Bəli, o da taksiyə problem yaranır. Belə bir məsələ var. Bununla bağlı ictimai nəqliyyat da var yer gəlmiş. Bununla bağlı işləyən qurumların necə belə deyək də sistemsiz işlədiyini çox bariz bir nümunəsi bu il iyun ayında baş verdi. Nəzimi rayonu Bülbül küçəsində Nizami kənd teatrı yaxınlığında bir parkovka yeri yaradı. Və parkovka yeri yaradıldı, ağaclar kəsildi və bu məsələyə birbaşa ölkə başçısı müdaxilə elədi və müdaxilə etdikdən sonra məsələ öz həllini tapdı. Elmətdin, mənim yadımda deyəyim ki. Kinematografçılar. Bu bir tərəfdən çox yaxşı bir şeydir. Demək ki, ölkədə baş verən bütün məsələlər... Studiyamızda müzakirə elədik, ancaq başqa mövzuya keçmiş oluruq. Gəlin, sualı o zaman belə qoyaq. Sürücüsüz, sürücünün gözü ilə baxaq məsələyə. Sizin üçün nə dəyişir cəriməni bu qurum deyil, digər qurum yazanda? Belə qoyaq o zaman məsələni. Sistemli olaraq heç bir şey dəyişməyəcək, mən sizə deyim. Çünki, yenə deyirəm, əgər məqsəd optimallaşdırmaqdırsa, bu məsələyə cavabdeh qurum çıxmalıdır ictimaiyyətə, deməlidir ki, bizə bu iş tapşırılıb. Ölkədə hal-hazırda şərti olaraq deyirəm, bu qədər parking yeri var, 15 min. Bakı Nəqliyyat Agentliyi tarifləri verib, tariflər təsdiqlənmir, niyə təsdiqlənmir, başqa bir sualdır. Ancaq mən əminəm ki, o da tariflərdən başqa heç bir şey yoxdur. Proqramı görməmişəm, ancaq görülən digər işlərdən bəllidir və onlardan da parking sahəsi. Görmədiyiniz bir sənət haqqına necə bu qədər əmin danışa bilirsiniz? Gəlin belə deyək də, indi yoxdular burada, təəssüf ki, iştirak eləmirlər. Yaxşı olardı ki, birbaşa müzakirə eləyək. Əgər sizə Koroğlu parking hubunu düzəltmək tapşırılırsa, siz orada hub düzəldirsiniz, tranzit, nəqliyyat tranzit qovşağı düzəldirsiniz və onun ətrafında taksi sürücülər dayanmağa yer tapa bilmirlərsə və avtomobilin arxa hissəsini açıb nömrələri gizlədilərsə, deməli siz nəyəsə yanlış hesablamışsınız. Əgər siz panduslar eləyirsə və insanlar pandustan gedəndə yıxılırsa və ölkədəki bütün panduslar bir incəsənət əsərdir, çünki hamısının bir... Bilirsiniz, bu atom parçalamaq deyil, bu çox sadə bir şeydir. Bir qəlib çıxartmaq olar, sağlı, sollu və ortalı və pandusu hazır düzəltmək. Bunu eləyə bilməyən qurum, mən çox şübhə eləyirəm ki, parkinlə bağlı düzgün, optimallaşdırılmış bir sənəd təqdim etsin. Yanaşmaları çox vaxt mütərəqqi olur, ancaq icrasına gəlib çıxanda ya nəzarət olmur, ya baxırsan ki, ola bilsin hansısa başqa... İndi nəzarət dövlət yol polisində olacaq. Dəyişəcək mi vəziyyət? Konkret cavab alabilməyik sizdə. Xeyr, dəyişməyəcək. Çünki əvvəl olub dövlət yol polisində. Mən üzr istəyirəm, Urfan bəy. Buyurun. Deməli, Gənclik metrosunun qabağında məşhur mol var. O məşhur molun altında parking var. Baxın ki, o parkingdə saxlayırlar yoxsa yox. Hətta elə maşınlar gəlib yol qırağında, iki sırada saxlayırlar ki, orada... İnanın ki, qayda-qanun düzəltmək mümkün deyil. Bilirsiniz, insanların da bir düşüncəsi olmalıdır da. Yol polisi gəlir, o maşınları oradan çıxarır. Yol polisi gedən kimi yenə də, heç 10 dəqiqə keçməmiş, yenə də həmin o 2 sıra dayanır. Və yaxud da Şərifzadə küçəsi. Bax, mən gələndə, indi Şərifzadə küçəsində 2 sıra avtomobillər dayanır. Niyə? Orada dayananların əksəriyyət taksi sürücülərdir. O, başqa saxlamağa yeri yoxdur da, yəni, harada saxlamaq? Yox, əgər başqa saxlamağa yeri yoxdursa, ikinci sırada dayanmaq lazımdır. Onlar da müştəri gözləyirlər, yoxsa, yəni, olmayan sifarişi gözləyirlər, Nicat Bey, bayaq dediniz kimi. Olmayan sifarişi gözləyənlər də var, orada stabil dayanan taksi sürücülər də var. Amma proqramla sifariş olunan sürücülər... Stabil dayanan taksi sürücüsünə görə müştərini günahlandıra bilərik o zaman, bayaq dediniz ifadəyə əsaslansıq. Rahab müəllimin sözünə qüvvət çox üzr istəyirəm. Əgər mümkünsə rejissorlardan xahiş eləyirəm, Məhəmməd Naxçıvani küçəsindən mən bir şəkil çəkmişdim. Orada sağ-sol dayanma durma qadağan idi. İndi icazəlidir. Parking icazəlidir və yazılıb ki, deyir, igid öldür haqqını yemək. Bunu Bakı Nəqliyyat Agentliyi elədi. Ekrana gələcək. Bəli, zəhmət olmasa gəlsin ekrana. Rahab müəllimin sözünə qüvvət. Digər şəkil. Bu parkovşiklərlə bağlıdır. Məhəmməd Naxçıvani küçəsində digər bir şəkillə bağlı. Bu Dəmirçizadə küçəsini. Keçir indi digər şəkillərdə bir-bir. Bu küçə, bəli. Görsünüz, sağda, solda hal-hazırda parklanma icazəlidir. Ancaq burada dayanma durma qadağanda nişanları var idi. Nə dəyişdi ki bu küçədə? İndi icazə olundu. O zaman soruşaq Rövşən müəllimə. Gəlin elə yerində soruşaq. Və biz niyə optimallaşdırmırıq ki, hansı küçədə saxlamaq olar və bu bizə mani olmayacaq? Və Rahib bəy dediyi kimi... Bilərik ki, bu küçədə həqiqətən biz hərəkətə mani olmuruq. Mənim nümunə çəkdiyim bir qədər əvvəlki elə bu ərazilərdir. Buyurun, Rövşən müəllim. Bir məsələyə aydınlıq gətirmək istərdim. Ümumiyyətlə, parkinglər səkiləri zəbt olunaraq həyata keçirilməməlidir. Yəni, qeyd elədiyiniz o, bayaq qeyd elədiyiniz o küçədə səki zəbt olunaraq parking olmuşdur. Və bu, təbii ki, kino... Səhv eləmirəm, səhv eləmirəm. Bülbül küçəsində. O bir istisnadır, Rövşən müəllim. O məqamı keçdiyim, məhz bundan danışıq. Orada heç bir qurum işini görə bilmədi. Axı da ölkə başçısı qarışmalı oldu məsələyə. Təbii ki, ümumiyyətlə, səkilər zəbt olunaraq parkingə çevrilməməlidir. Yəni, biz bunun tərəfdarı deyilik ki, gəlirlər yer tapa bilmirlər, keçirlər, səkilərdə saxlayırlar, biz bunun tərəfdarı deyilik.
Biz bunu hər dəfə qeyd edirik ki, ümumiyyətlə, şəhərlər insanlar üçün, piyadalar üçün əlçatan olmalıdır. Bəli. Və orada səkinin zəbt olunmağı təbii ki, böyük narazılıq doğurur piyadalar tərəfindən. Ona görə biz bunun tərəfdarı deyilik. Ancaq bayaq da qeyd elədik. Müəyyən yerlərdə, küçələrdə zərurət varsa, bunu aidiyyatı qurumlar gəlib hesab edirlər ki, bu küçədə parklanmanın olması hər hansı bir problemə səbəb olmaya bilər. Və orada parklanma yol, belə deyək də, nişanı qoyurlar. Ancaq hansı küçələrdə ki, hesab edirlər ki, orada parklanma həyata keçər, bu müəyyən problemlər yarada bilər. Orada dayanmaq qadağandır yol nişanı və ya durmaq qadağandır yol nişanı tətbiq olunur. Necə müəyyənləşir Rövşən müəllim bu? Təbii ki, bunun üstündə yenə deyirəm, orada müayinələr aparılır. Bəs niyə müayinələr aparılır? Niyə biz bir sistem təşkil edə bilmirik ki, T tipli kəsişmədə belə olmalıdır, eyni dərəcəli kəsişmədə bunlar olmalıdır. Yəni bu yenə də dedim, atom parçalamaq kimi bir elm deyil. Bunun hazır Avropada, digər ölkələrdə həlləri var. Yəni bunu siz mənim istəyimlə, Rahib bəyin istəyinlə olmamalıdır bu məsələ. Buna aid bir sistem işlənməlidir. Və hal-hazırda bir işlək sənəd də var, dövlət proqramı var, yol hərəkəti təhlükəsizliyi ilə bağlı. Orada parkinq yerlərinin optimallaşdırılması ilə bağlı da bir məsələ var. Sənəd ölkə başçısı tərəfindən 2018-ci ilin dekabr ayında təsdiqlənib. Bu il son ilidir. Ancaq icra olunmur nəyə görəsə. Yenə də nəyə görə icra olunmur? Çünki ola bilsin ki, məsələn, sistemsizlik sərf eləyir. Yaxşı, gəlin eləyək ki, olmasın sistemsizlik. Bilək ki, nədir, necədir və niyə görə harda olarsa. Rövşən müəllim fikrini tamamlasın, daha sonra Fərad müəllimə keçəcəyik. Buyurun, bir məsələ aydınlıq gətirmək istəyərdim ki, təbii ki, biz sizin qeyd elədiyiniz bir çox fikirlə mən də razıyam ki, biz də bunun tətbiqi üçün təbii ki, bu gün üçün çalışırıq. Yəni bu istiqamətdə də işlər aparılır. Ancaq bir şey də nəzərə alaq ki, bu gün bizim kifayət qədər boş parkinqlərimiz də var ki, sürücülər niyəsə gedib orada saxlamağa. Niyə? Sizcə niyə? Yəni hesab edirlər ki, müəyyən bir məsafə var, o məsafəni piyada getmək istəmirlər. Çox təəssüflər. Bəzilər parkinqlərdə biz bunu studiyamızda dəfələrlə müzakirə eləmişik, həmişə də qiymət məsələsi önə çəkilib. Qiymət məsələsi var. Nə qədərdir o məsələ? İnanın, belə səmimi deyim ki, yəni çöldə dayanana bir manat verməyə üstün tuturlar. Nəinki hansısa bir parkinq. Bu deyilən ərazidə var idi orada parkinq. Baxın, dediyiniz çox ciddi bir amildir ki, siz deyirsiniz ki, yolda dayanan şəxsə bir manat verməyə razıdırlar, ancaq qarajda deyil. Baxın, bunu təhlil eləyib, çıxış yolunu axtarmaq və bu təhlillərin nəticəsi problemin həllinə yönlənsin. Bu istiqamətdə maraqlı deyilsinizmi? Əlbəttə ki, maraqlıyıq. Bəs onda niyə addım atılır? Bir də deyirəm, biz qurum olaraq parkinqləri təşkil edən bir qurum deyilik. Təkliflərlə çıxış eləyə bilərsiniz. Əlbəttə ki, biz də müvafiq təkliflərlə mütəmadi olaraq çıxış edirik. Ancaq dediyim kimi, burada ən çox bəlkə də biz tərəfdarıyıq ki, Bakı şəhərində kifayət qədər parkinqlər olsun və yaxud da taksilər üçün taksi dayanacaqları olsun. Biz bunun tərəfdarıyıq. Yenə deyirəm, ən tərəfdar olan qurumlardan biri məhz dövlət yol polisidir. Kifayət qədər mən bir təkliflə çıxış eləyim. Çox üzr istəyirəm. Statistika idarəsinin qarşısında üç bucaqlar var, təhlükəsizlik üç bucaqlar və kifayət qədər də böyük ərazisi var. Orada çox rahat parking təşkil etmək mümkün idi. Oranda siz görmüsünüz də nə günə qoydular. Səki yaratdılar, üstünü daşla örtdülər. Nə yaşıllıq var, nə bir şey var. Heç kəsə lazım olmayan bir üç bucaqlar yarandı. İki böyük üç bucaq hansının ki, içərisində filan qədər avtomobili saxlamaq mümkün idi. Eyni hal, məsələn, Xətay rayon icra hakimiyyətinin qarşısında Xətay metrosunun yanında. Orada üç bucaq var və içərisində parking var. Saxlamaq olur. Yəni, şəhərin... Yox, parking deyil. Parking deyil, saxlayırlar. Sadəcə xət çəkiblər, bəzi sürücülər də onu saxlayırlar orada. Əhməd Rəcəblidə də var o problem, sürücülər bilmədən o xətti, zolaqları parking hesab edirlər. Amma bu adacıq. Biz yəni orada mən sadəcə bunu informasiya kimi müdaxilə elədim, üzr istəyirəm. Məncə orada parking təşkil etmək olar. Bir də məsələn 7-ci paralel küçəsi deyirik də, bəsli Bağırova küçəsidir, səhv eləmirəmsə. Orada bir məqamda səkiləri çox genişləndirdilər. Düzdür, orada butulka effekti yaranırdı. Çünki küçənin axırına gələndə yol daralırdı, orada uşaq xəstəxanasının yanında. Amma o boyda səkinin üstündə, o boyda səkiyə heç bir ehtiyac yox idi. Şəkillər deməz həmin ərazi idi. Hə, o ərazi, ona paralel küçə idi. Orada məsələn küçə saatda nə bilim 10 dənə 10 nəfər adam keçsə böyük şeydir. Halbuki orada bir yüngülvari bir parkinq eləmək olardı. Ediblər. Var parkinq. Amma bu çox azdır. Yəni küçə həddindən artıq daraldıldı. Müəyyən urbanizasiya problemi adı ilə düz yarandı. Düzdür, əvvəlki kimi bəlkə tıxaclar yoxdur, amma parkinqi orada eləmək olardı. Çünki o boyda səkiyə ehtiyac yox idi orada. Bu, deməli, elmi cəhətdən mən bir neçə bunları əsaslandırım. Ümumiyyətlə, nəqliyyat vasitələri, avtomobillərinin iki halı mümkündür. Ya avtomobil hərəkət eləyir, ya dayanır. Ümumiyyətlə, götürəndə 24 saat sutkada
avtomobillərin dayanma saatları daha çoxdur. Bax, burada müzakirələr olunanda yol hərəkətinin təşkili məsələlərində əsas məsələlərdən biri parkik məsələsidir. İkinci dayanma durum məsələsidir. Birinci, Rahim müəllimin dediyi sözə mən əlavə eləmək istəyirəm ki, bu dayanma durmanın fəlsəfəsi açılmayıb. Dayanma durma, ikisi də bir-birinə oxşayan sözdür. Vaxtı ilə yol hərəkəti qaydalarında dayanma və gözləmə vardı. Gözləmə hamı bilir ki, gözləmədir. Həmin gözləmə indi gəlib parkingə çevrildi. Amma onun əvəzinə, dayanmanın əvəzinə iki dənə məfhum oldu. Dayanma və durma. Çox adam bilmir, dayanma nədir, durma nədir. Yol hərəkəti ümumiyyətlə iki fikrə əsaslanan prinsipə uyğundur. Birinci obyektiv prinsip deyirlər, ikinci subyektiv prinsip. Nədir? Nişanlar giriş qadağandır, obyektiv prinsipdir, girmək olmaz. Qırmızı svetoforun qırmızı işıqdır, keçmək olmaz. Bu obyektiv modeldir. Bu dayanmaq və durmaq da obyektivdir. Dayanmaq olmaz, durmaq olmaz. Amma bunun içərisində bir subyektiv amil qoyublar. Bayaq dedilər, dayanmaq nədir, durmaqdır. Neçə dəqiqə dayanmaq olar? Nə üçün dayanmaq olar? Biri deyir, yüküm məcburi dayanma da var. Ona görə birinci bu məsələlər konkret açılmalıdır. Hər bir adam aydın olmalıdır ki, durmaq nədir, dayanmaq nədir. Bu tamam açılmayıb. İkinci, Kamran müəllim məsələ demişkən, bilirsiniz yol... Rövşən müəllim. Rövşən müəllim, baxışlayın. Rövşən müəllim deyir, deməli, dövlət yol polisinin əsas məqsədi yol hərəkətinin təşkilində təhlükəsizlik təmin etmək məsələsidir, nəzarətdir. İcra, bunlarda siqnal idarəsi vardır, müəyyən deməli işlərə o icra olunur. Amma geniş diapazonda icra üçün rəy verilməlidir dövlət yol polisi tərəfindən. İndi onun da biri parkovka, müəyyən deməli dayanma məsələlərinin araşdırılmasıdır. Bu məsələlər eyni zamanda şəhər salma komitəsinə də aiddir. Bilirsiniz, hər bir binanın orada deməli olan sakinləri dayanmaq üçün yer yoxdur. Avtomobil də belə bir meybel deyil ki, harasa qoyasın. O hərəkət edir, bir müəyyən yerdə dayanmalıdır. Hətta mən bir ara bir fikir söyləmişdim ki, nəqliyyat vasitəsini alan adam bir araş təqdim eləməlidir ki, mən bu nəqliyyat vasitəsini harada parkovka eləyəcəm, harada saxlayacağım. Şəhərin mərkəzindədir. 2-3 avtomobillər var, gəlib birini də alır. Harda saxlayacaq? Yolda saxlamalıdır. Yolda saxlayanda yollar daralır. Ümumiyyətlə mən hərəkət hissəsində nəqliyyat vasitəsi saxlamasının qəti əleyhinəyəm. Nəyə görə? Bakı şəhərində tıxacların yaranmasının əsas səbəbi odur ki, yolların buraxma qabiliyyəti imkan vermir ki, o görə nəqliyyat vasitəsi həmin sürətlə deməli, hərəkət etsin. Ümumiyyətlə, Bakı şəhərində bir zolaqlı yolun ümumi uzunluğu 5500 kilometrdir. Fikir verin, bir burada qeyd olundu, 9000-ə qədər nəqliyyat vasitəsi var. Bunu biz nəzəri cəhətdən hesablayanda, həm bunu bir zolağa gətirir yolların uzunluğunu, həm də nəqliyyat vasitəsinin minik avtomobili səviyyəsində ölçürük. Bəli. Onda görürük ki, ümumiyyətlə, bizdə heç hərəkət o qədər aşağı tür, 7-8-10 kilometr, 20 kilometr. Amma bütün ümumi şəhərlərdə bu göstərici Bakı şəhərindən 2-3 dəfə çoxdur. Bax, bu nöqtəyə nəzərdən bizdə dayanma və durma, parkovka hərəkət hissəsində olursa, tıxac əmələ gəlir. Bunun əsas səbəbi biri odur ki, bir haqqı qeyd olundu burada. 2019-2023-cü illərdə dövlət deməli, proqramında köhnə avtomobillərin çıxdaş məsələsi var. Bilirsiniz, nə qədər avtomobil çıxdaş olmalıdır? Onlar çoxu yollarda dayanır. Onların, bir haqqı qeyd elədiyim kimi, hərəkətsizliyi daha çoxdur, nəinki hərəkətli vaxtında. Onlar da yolları tuturlar. Bu nöqtəyə nəzərdən birinci o proqrama başlamaq lazımdır. Mütləq başlamaq lazımdır. Hər il uzadır. Məndən də çox dəfələrlə deməli müsahibələr var. Deyirəm, bunun icra mexanizmi yoxdur. İcra mexanizmi müəyyən üsullarını da mən demişəm onlara. Elə uzana-uzana gəlir. Siz təkliflərinizi vermişsiniz. Bu bir. İkincisi, parkovka üçün mən belə bir təklif irəli sürmüşdüm. Bizim yolların nisbətən yollardan 50 metr, 30 metr kənarda köhnə tikililər var. Ya köhnə yaşayış binaları var, ya köhnə əvvəldən olan fabrik zavodlar var. Onu dövlət proqramına salsınlar, orada müxtəlif mərtəbəli deməli, parkovka yerləri düzəlsinlər. İnanın, Bakı yoxsa pis vəziyyət düşəcək. Sözünüzə dövlət bu məsələ var. Siz müayinə vaxtında eləmək lazımdır, vaxtında. Sonra bir məsələ... Yəni, vəziyyət bu həddə gəlib çatıb artıq olmaz. Bu məsələ dövlət proqramında var və qeyd olunub ki, özəl biznesləri cəlb eləmək lazımdır. Məsələ, İndi onun proqramı hazırlanmaq lazımdır. Bir məsələni mən deyim, bax, ona da mən maraqlanmışam, bilmirəm. Bizdə çoxlu körpülər var. Hətta, bax, Babak prospektində var, bəzi yerlərdə var. Körpülərin altını, uzun 1 kilometr yeri, tamamilə altını doldurublar, üstündən körpü çəkiblər. Nə olur, müəyyən təhlükəsi təmin etməklə, körpülərin altında da həmin parkovkanı eləmək olur. Vaxtı ilə olubdur belə.
İndi mən demirəm, elə yerlər var, strateji yollar da olar heç. Amma yerdə qalan yerlərdə eləmək olar. Yəni, bax, bu fəlsəfəsinə inəndə dayanma və durmanın, o dövlət yol polisinin, yenə deyirəm, icra mexanizmi də öyle. İndi bir yaxın nəqliyyat agentliyi haqqında dedilər. Mən indi açıq deyim, nəqliyyat agentliyi işlə talıyam. Onlar çox işlər görüblər. Kənardan nöqsanları demək çox rahatdır. Amma inanın çox işlər görüblər onlar. Amma onlara elə bir formada iş tapşırdılar ki, nəzarət mexanizmi onların bir bacı reytingini aşağı saldı. Gərək onlar əvvəldən həmin o məsələni boyunlarına götürməməli idi. Nəyə görə? Çünki onlar inzibati orqan deyil. İnsanlar da həmişə hiss eləyirlər ki, polis tərəfindən olunan hər hansı bir nəzarət daha güclü olur, daha inandırıcı olur. Amma başqa qurumların nəzarəti o qədər inandırıcı olmur. Bu nöqtəyə nəzərdən insanlar da həmin o dayanma durmaya düzgün əməl eləmirdilər. İndi mənə belə gəlir ki, dövlət yol polisinə verəndə bu bir qədər məsuliyyət artacaq. İnsanlar bunu biləcək. İkinci çoxlu səkilər deyilir. Heç səkilərdə elə tutublar, ticarət mərkəzləri, başqa yerlər olub, ticarət səkilər tutulub. Ona görə bax buna da yol verilmədi. Yəni biz parkovka deyən kimi insanların həmin o səki, piyada səkilərini nəzərdən qaçırmamalıyıq. Yəni məsələlər çoxdur. İndi mən çox vaxt almaq istəmirəm, növbəti dəfə deyərəm. Yəni bax bu məsələlər əsas məsələlərdir ki, dayanma, durma məsələsini nəzarət dövlət yol tərəfindən oldu. Müəyyən qədər qabağını alacaq. Amma əhalinin tələbatı çoxdur. Harda saxlasın maşını? O zaman Elməti müəllimdən soracaq. Fərad müəllim pozitiv yanaşır. Demək ki, yol polisi cərimə edəndən sonra bu istiqamətdə irəliləyiş olacaq. Siz demə belə düşünürsünüz? Mən əvvəlcə belə bir harmonik müzakirə üçün hər birinizə təşəkkür edirəm. Çox yaxşı bir heyətlə rastlaşdım. Çox xoş oldu. Anar müəllim ilk dəfə bir studiyadayıq, Rahib bəylə. Bir studiyaya, amma sizinlə haradasa rastlaşmışıq. Yəni taksi sürücüsü Nicat Bey. Yox, bu deyəsən bizim ofisdə olubsuz bir dəfə. Ya nəsə haradansa tanıdım. Elməti mənə keçəmiyoruz ya. Çox yaxşı bir müzakirə gedir. Parklanma ilə bağlı bizim problemlərimiz çox böyükdür. Parklanma şəhər salmanın bir parçasıdır. Amma biz şəhər salanda onu unutmuşuq. Elə bilin ki, ev tikibmişik, pəncərə qoymamışıq və bugün havasızlıqdan boğuluruq. problem buradan başlayır. Və kim həll elədi, kim həll eləmədi də bu ötəri məsələ deyil, ciddi məsələdir. Axı tapşırmışdılar, niyə həll eləmədi? Məsələn, Fərad müəllim qeyd elədi, doğrudan da Bakı yol polisi hərəkətin təşkili və təhlükəsizliyinə cavabdehdir. Amma Bakı şəhərində hərəkətin təşkilini 7 ildir Bakı Nəqliyyat Agentliyinə veriblər. Bu 7 ildə də çox şeylər dəyişib. 7 ildə biz nələr görməmişik ki, hələ də görə-görə gedirik. Amma parklanma ilə bağlı siyasətimiz düzgün olmadı. Parklanma ilə bağlı nəzər almalıydıq ki, şəhər salmanın bir parçasıdır. Hətta əladə bir dönərxana açanda onun parklanmasını düşünməliydik, düşünmədik. Nə bilim, o Rəşid Beyputov küçəsində nə bilim, nə dönər, nə də əcdaha dönər, nə bilim, qaban dönər, nə dönər. Belə-belə şeylər çıxdı ortalığa və hamısında qabağda oldu maşınla. Bugün gedib hansını dindirirsən, deyir ki, bəs sahibkarlıq inkişaf eləməlidir, bəs mən nə edim? Axı o onu orada açanda kimsə ona öyrətdimi ki, burada parklanmanı təşkil eləməlisən. Öyrətmə yox, tələb etmək lazım. Tələb etməliydilər, etmədilər. Yəni, bu da bir problemə gətirdi, çıxartdı. Parklanmanın əleyhinə yol polisi heç vaxt olmayıb. Bunu mən tam səmimi şəkildə deyirəm və dəfələrlə Baş Dövlət Yol Polisi İdarəsinin rəisi Ramiz Zeynalovla da bu barədə söhbətimiz olub və Baş Dövlət Yol Polisi İdarəsi Bakı Şəhər İcra Hakimiyyəti ilə birlikdə sahibkarlara açıq müraciət elədi ki, parklanma üçün nə təklifiniz varsa müraciət edin, biz sizə mümkün variantlarda kömək eləyəcəyik. İcazə verəcəyik, mərtəbəli parking tikəcəksiniz, zirzəmi formatında tikəcəksiniz, xüsusi qurğularla qalxan parklanmalar və yaxud da açıq şəraitində, yəni böyük bir ərazidə. Yəni biz baxırıq ki, bugün parklanmaya maraq aşağıdır, amma bina tikməyə maraq böyükdür. Binanı tikəndə də parklanma yerini nəzərə almırlar. Altın edirlər idman zalı, gözəllik salonu. Amma fikirləşmirlər ki, heç kim idmana belə də yerlənə-yerlənə gəlmir. Hamı maşınla gəlir ki, idman edirəm, çıxacaq, soyuq olacaq. Bəs maşını arada saxlayım? Yoxdur. Sahibkarı bu maraqlandırmır. Bax, biz sahibkarı vaxtında yaxasından tutmalıydıq, vaxtında tələb eləməliydik. Biz dedik gün... də konkret olaraq, gəlin ünvanla deyək, Elməti müəllim. Biz deyəndə sıravi vətəndaşlar nəzərdə başa düşülə bilər. Yo, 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 konkret olaraq Bakı Şəhər İcra Hakimiyyəti, rayon icra hakimiyyətləri, bələdiyyələr, sərəncamın hamısının arxasında kimin imzası varsa o. Bəli. Bu məlum məsələdir. Bakı Nəqliyyat Agentliyinin qınaya da bilərik, qınamaya da bilərik. Mən ən azından işin içində olan kimi, bir adam kimi bilirəm ki, məsələn, Bakı Nəqliyyat Agentliyi hansı icra hakimiyyətinin üzərinə gedirdi ki, sən Səkidə dönərxanaya niyə icazə verirsən? Baxırdın ki, Bakı Nəqliyyat Agentliyinin əleyhinə kampaniya başladı. Həmin icra hakimiyyəti deyir ki, bu nə danışsın, bu bizim çörəyimizi kəsir. Bunu qoymayın, bu haradan gəldi, çıxdı.
belə-belə və Bakı Nəqliyyat Bu istiqamətdə faktlarınız var mı? Parklanma ilə bağlı Nizami rayonunda oldu bu. Nizami rayonu icra hakimiyyətində elə ona görə dəyişdilər, getdi ki, sən nə danışırsan, səkini sata-sata gedirsən, ara gedirsən, nə olacaq bunun axırı? Bugün parklanmaya cavabdeh qurum Bakı Nəqliyyat Agentliyi və yol polisidirsə, bələdiyyə parkovşikə sənət verir. Get, filan yerdə dayan, mən sənə sərəncam verirəm. Bax, bu da bizim problemlərimiz. Bilirsiniz, taksi ilə bağlı yoldaş deyir ki, taksi harada dayanacaq? Məsələn, biz deyirik ki, taksi dayanmalıdır haradasa. Və bu taksi axı vergi ödəyicisidir. Biz də buna şərait yaratmırıq. Elmət müəllim, üzr istəyirəm. Ancaq taksi barədə biz qısa aradan sonra daha geniş danışarıq. Mən sizə bir fikirlərimi... sual alaq. Neçə dəqiqə dayana bilər sürücü məhz həmin o dayanma durmada? İndiki mövcud qanuna görə heç bir saniyə də dayana bilməz. Yəni bugün qanun bunu tələb eləyir. Amma mən hesab edirəm ki, bu bəzi küçələrdə ümumiyyətlə yanaşma dəyişilməlidir. Məsələn, Neftçilər prospektini gəlin götürək. Kukla teatrın keçəndən sonra görmüşsünüz də yol sınır. Bir əlavə bir zolaq yaranır ki, orada hələ mən düzünə gedən tək-tük adam görmüşəm. O zolaqdan kimsə bulvara yan alıb saxlayanda və də hərəkət eləyəndə o zolaqdan istifadə eləyir. Bakı Nəqliyyat Agentliyinin iki nümayəndəsini dəvət elədim və yerində də göstərdim. Hətta bir çay da içdik. Dedim, qardaş, bax burada dəniz vağzalından bitir, başlayır bu Dalğa Plazanın yanından. Hətta Bayraq Meydanının yanından. O boy-bu-boy küçədə dayanma durma qadağandır. Məntiqli bir sual çıxır. Yol polisi də gəlir həmin yerdə sürücünü saxlayır ki, qayda pozmuşsan. Hətta indi bax, təsəvvür edin, ha, biz özümüz qadağan eləyirik, sonra özümüz də qayda pozuruq. Özümüz yox, kim qadağan qoyur? Yol polisi. O işarəni kim qoyur? Yaxşı, bu nişanları o boy-bu-boy tutub elə yol polisinin vaxtında qoyulur. Yol sonra polisi vaxtında qoyuldu. Bakı Nəqliyyat Agentliyinə tapşırılanda da onlar yığışdırmadılar, elə dərmə həvəsində yəni, davam elədilər cərimə. Sadəcə yol polisinin insaflı tərəfi bu idi ki, məsələn, axşam saat 8-dən sonra bilirdi ki, bulvara insanlar gəlməlidir. Bəli. Onlar da maşın saxlayırlar. Ciddi bir tədbir olmadısa, heç kimə cərimə yazmırdılar. Amma Bakı Nəqliyyat Agentliyi götürürdü, saat 12-də aptekin qarşısında maşını saxlayıb düşürdün, saat 12-də apteka gələn dəli deyil də, yəqin evdə uşağın qızdırması qalxıb, nəsə gəlib, vacib, ona cərimə yazırdı. Birin yarısı, bir də görün kimsə səhər sosial şəbəkədə yazıb ki, gecə birin yarısı düşdüm apteka və yaxud da mağazaya cərimə yazdı. Yəni, bu bizim mental düşüncələrlə uyğun deyil və şəhər salma ilə də uyğun deyil. Axı, problemi mən yaratmamışam. Yəni, mən sürücü olaraq İnsan olaraq haqlıyam. Yəni, bu şəhərdə yaşayıramsa, maşınımı da park etməliyəm. Maşını da sürməliyəm, park yerində də saxlamalıyam. Yəni, iki qurum arasında fərq var. Və gecə saxlamaq hərəkətə mane olmur. Yəni, avtomobilləşmə olmasın. Bunu bizim gözümüzə də elə xof kimi təqdim edirdi ki, olmasın, bu nə danışırsınız? İctimai nəqliyyatdan istifadə edin. İctimai nəqliyyat. Yaxşı, ictimai nəqliyyatı da verir də. Minirsiniz, görürsünüz nə vəziyyətdir? Metro basabas, avtobus vaxtında gəlmir. O, bu, Koroğlu xab barədə dedi. Bərbat vəziyyət. Mən keçən dəfə də qeyd elədim ki, Koroğlu xabı tikdilər, metronu nəzərə almadılar ki, 5 avtobus gəlib, hərəsi də 60 nəfəri boşaldanda gəlir 300 nəfəri keçir. Bu 300 nəfər eyni vaxtda metroya daxil olanda metroda aləm qarışır bir-birinə. Bunu xronometrajın aparmalı idi. Metrodan bir dəfə soruşmadı. Çünki niyə? Hamı öz təkəbbürünü qoruyur. Abi, mən filan məmuram, mən niyə gedib onların məsləhət almalıyam? Elmətim, sizin səsləndiyiniz kifayət qədər, yəni... İddialı, ciddi iddialı. İddialı demirəm, yani, bunlar reallıqdır. İttiham edirsiniz, çünki həqiqətən əlinizdə fakt var mı ki, soruşmayıb? Keçən dəfə metronun nümayəndəsi burada oturmamışdı, deyir, bizlə məsuliyyətləşməyiblər, özləri xab tikiblər. Anar müəllim də deyir ki, taksi üçün də duracaq qoymayıblar. Xab o deməkdir ki, nəqliyyat mübadilə mərkəzi. Mən məsəl üçün mübadilə nədir? Dəyişmək, düzdürmü? Mən taksidən düşüb avtobusa minə bilərəm, avtobusdan düşüb metroya minə bilərəm. Sən avtobusa şərait yaradırsan, metroya şərait yaradırsan, taksini qovursan. Sonra da deyirsən, taksi, fərqlənmə nişanı al. Taksi orada dayanma, burada dayanma. Taksiyə də deyirsən, ayın axırı gətir, sosialı ödə, onu ödə, bunu ödə. Yazıq, neynəsin bəcə yaxşı? Taksi ilə bağlı çox rahatdır. Bakı Nəqliyyat Agentliyinin nümayəndələri studiyamızda yoxdur, ancaq efir vasitəsilə onlara üst tutub demək istəyirik ki, əgər efirimizdə səslənən fikirlərə qarşı hər hansı bir açıqlamanız, hər hansı bir təklifiniz və yaxud ümumiyyətlə bir fikriniz varsa, əlaqə vasitələri ilə efirimizə qoşula bilərsiniz. Bizim isə sırada qısa aramız olacaq, sonra müzakirəmizə davam etdirəcəyik və tamaşaçılarımız bu barədə bizə yazır. Qısa aradan sonra tamaşaçı sualları ilə də davam edəcəyik.
sabaha saxlamadan dayanma durma qaydalarından sürücülər razıdırmı? Bu suala cavab axtarırıq və mövzu ilə bağlı tamaşaçı sualları ilə verilişimizi davam etdiririk. Tamaşaçımız yazır ki, yanvarda Bakıya qar yağarkən 3 manat pul müqabilində avtovağzala müştəri apardım. Müştərini düşürərkən heç bir dəqiqə saxlamadım və mənə 20 manat cərimə gəldi. Bu insafsızlıqda axı məşhur filmimizdə deyildiyi kimi 3 manat pul bir kəllə qənd və salam şüt tamam. Taksi sürücüsüdür yazan. Qeyd elədiyim kimi, Dövlət Yol Polisi Qurumu qanunların icrası ilə məşğul olan bir qurumdur. Əgər orada yol nişanı varsa və orada dayanmaq qadağandırsa, təbii ki, bizim əməkdaşlar qanunu icra ediblər. Nə təklif edirsiniz? Taksi sürücüsü harada saxlasın o zaman? Yaxşı olar ki, taksi sürücüləri üçün təbii ki, müəyyən bir yerlər ayrılsın və taksi sürücüləri orada dayansın. Və nə qədər ki, ayrılmayıb bu yer, onlar fəaliyyətlərini dayandırsın mı? Yox, onlar da bizim vətəndaşlılar. Yox, əlbəttə ki, bizim vətəndaşlılar. Biz də bunun tərəfdarıyıq ki, ümumiyyətlə. Avtovağzal ətrafında. Avtovağzal böyük bir şəbəkədir. Onun ətrafında necə duracaq? Taksi sürücülərinin çoxluğunu da biz tərəfdarıyıq. Ancaq taksi sürücüləri də yəqin ki, müştəri başa düşməlidir ki, hər yerdə dayanmamalıdır. Və yenə deyirəm, yol nişanı varsa, indi siz gəlin burada razılaşaq ki, dövlət yol polisi onu icra etməyə bilməz. Amma avtovağzalda dayanmağa yer olmalıdır taksi sürücüsü. Hər halda bir taksi park yeri olmalıdır. Avtovağzalın ətrafında kifayət qədər dayanmaq üçün yerlər var. Gəlin bir-birimizi dinləyək, dostlar. Kifayət qədər yerlər var. Avtodayanacağın ətrafında kifayət qədər yerlər var, avtovağzalın ətrafında. Amma bəziləri gedib ikinci cərgədə saxlayanda təbii ki, cərgələnmək olmalıdır. İkinci cərgədə saxlayırlar və yaxud da ki, avtobus dayanacağının yanında saxlayırlar. Təbii ki, bu da, yenə deyirəm, indi bir taksi sürücüsünə görə avtobusda əyləşən 80 sərnişinin orada təhlükəyə atmaq da doğru bir hal deyil. Yəni, bəzi taksi sürücüləri var ki, gedib, təəssüflər olsun ki, gedib dayanırlar dayanacağın düz qabağında və avtobusda məcbur qalır, ikinci cərgədə dayanır, oradan düşən sərniş üçün böyük bir təhlükə yaranır. Yaxşı, biz polis olaraq bu təhlükənin qarşısını almamaq nə dərəcədə doğrudur? Yəni, bunu düşünmək lazımdır. Təbii ki, biz bununla bağlı... Bu yaxınlarda ki, qanun qüvvəyə mindi ki, kamera vasitəsilə dayanma durma, parklama ilə bağlı cərmələr yazılacaq. Bunun özü müəyyən narahatlıqlar doğuracaq. Mən tam səmimi şəkildə deyirəm, o 125 deputat ki, imza atıb, düyməni basıb, onların özündən də narazılıqlar eşidəcəksiniz. Sonra özləri başlayacaq ki, bu niyə belə oldu? Amma deyən olmayacaq ki, qanunu qəbul eləyəndə bir baxmaq lazım idi ki, bu necə olur? Baxın, deyək ki, bu ərazidə nişan qoyulub başdan, küçənin başından. Sujetizdə də Ərşad müəllim qeyd elədi ki, bəzi nişanlar yol ərizində qüvvəsini itirir, təkrarlanma olmur, amma aidiyyəti qurum, deyək ki, yol polisi, Bakı Nəqliyyat Agentliyi gəlir, küçəni o boy bu boy cərmələyir, çıxır gedir. Problem yaranır. İndi sual çıxır ortalığa. Bax, kamera o nişanı görmürsə, vətəndaş da deyir ki, mənə sübut təqdim elə, mənə elektron çəkib göndərəsən. Tutaq ki, Asanpeydə mən elektron kabinetdə baxıram ki, mənə cərimə gəlib. Mənim maşınımı göstərirsən və salam, bir də yol görürəm. Bəs yaxşı qaydanı mən harada pozmuşam, nişan yoxdur. Vətəndaş nə edəcək? Avtomatik şikayət. Yığılacaq qalaq-qalaq, bax, belə şikayətlər. Ona görə biz əvvəldən müzakirə gedəndə təklif elədik. Çox təəssüflər olsun ki, ictimai müzakirə deyilən anlayışı bəzən Milli Məclis də qəbul eləmir. Aidiyyəti qurumlar da qəbul eləmir, deyirlər, yox, elə biz deyidiksə belə olmalıdır. Aidiyyəti qurumlar dedikdə elmədi mənim xarşıdır. Təklifi kim verir? Bakı Nəqliyyat Agentliyi verir, yol polisi verir, Nazirlər Kabineti yanında da yol hərəkət təhlükəsizlik komissiyası verir. Orada da aləm qarışır bir-birinə, bir tərəfli qanun qəbul olunur. Biz təklif elədik, Ərşad müəllim də bu fikirdə idi ki, gəlin bu kamera cərməsini ikinci cərgədə saxlayana şamil eləyək. Çünki burada nişana ehtiyac yoxdur. Görürsən ki, adam ikinci dərəcədə saxlayıb. Vətəndaşın artıq şikayət eləmək şansı yoxdur. Sonuçta bir Rövşən müəllimlə, məhz belə səkidə və yaxud da piyada səkisi zebranın üzərində deyək. Səkidə zebranın üzərində deyək ki, yol haricinə 5 metr qalmış saxlayıb, bütün hərəkəti iflic eləyib. Yəni, kamera bunu aydın görür. Vətəndaş şikayət eləyib, nə deyəcək? O da cavab yazasın ki, foto görüntüdə sizin xətanız aydın görünür. Vətəndaş onunla da susacaq. Amma sən gəlib bir cərgədə, deyək ki, bayaq danışdığım kimi, bulvar boyu, sağda saxladı, bir dəqiqəlik düşdü, nə biləyim, kukla teatrından uşaq götürdü və s. Neyi nədir? Deyək ki, dərhal da buna cərimə gəldi. Yaxşı, bu halda nə baş verməlidir? Yol polisinin yaxşı cəhətlərini mən bu dəfə istəyirəm ki, təkrarlansın. Çünki, dediyim kimi, əvvəllər saat 8-9 olandan sonra yazılmırdı. Bəzi yerlərdə göz yummaydı, cəmaat üçün idi. Bəzi yerlərdə şərait yaradırdı, cəmaat üçün idi. Amma bugün cəmaat üçün bu yer artıq kifayət eləmir. Çünki ictimai nəqliyyat pandemiya dövründə çox bərbat vəziyyətdə düşdü, avtomobilləşmə çoxaldı.
Bugün Fərhad müəllimin dediyi nümunə kimi maşınları ucuza qoyanda Bakının ümumi yol infrastrukturu ödəmir, yükü darta bilmir. Ona görə düşünürəm ki, cərimələnməklə yol polisi deyir ki, biz cərimələnməyin tərəfdarı deyilik. O zaman qanunda bax bu cür boşluqları da buraxmamalıyıq. Fikrini öyrənirik. Avtomobil nəqliyyatı haqqında qanunda açıq yazılıb. Taksi dayanma nişanı olmayan ərazidə nə saxlayıb müştəri götürməlidir, nə də mindirməlidir. Bu qanunda yazılıb. Avtomobil yerlər varmı? Avtomobil nəqliyyatı haqqında qanunda. Öbürü qanunda da yazılır ki, şərait yaratmaq lazımdır. Quruma da deyirsən şərait deyir yer yoxdur. Bax, problem buradan yaranır. Çıxış yolu var axı. Məsələn, bəzi dayanma durma nişanlarının altında saat göstərilir. Məsələn, saat 20-dən sonra. Çox təəssüflər olsun. Saat var, sonra tək günlər, cüt günlər məsələsi var. Bunları bizdə təəssüf ki, tətbiq eləmirlər. Məsəl üçün, 6.13 nişanı var, istirahat məkanı. Yol hərəkəti haqqında qanunda 98-ci ildən qəbul olunub. Hələ mən o nişanı Azərbaycanda görməmişəm. Yəni, faydalı bir nişandır əslində. Yəni, təsəvvür edin, xaricdən ölkəmizə bir qonaq gəlib, yol boyu gedir, adam gedib qazağa çatır, istirahat məkanı axtarır. Yoxdur bu nişan. Yəqin nişanı görmüşsünüz. Yolka şəkili var, belə açıb biraz əyli, qara haşiyədədir, həmən nişandan söhbət gedir. Siz o nişanı yollarda heç kəndə görməmişsiniz, görməyəcəksiniz də. Bax, o tək günlər, cüt günlər, dayanma durma ilə bağlı saat göstərmək. Aydındır. Çox şeylər var. Amma istək olsa tətbiq eləyəcəyik. Rövşəm əlim, buyurun. Mən öz fikrimi bildirim ki, bugün üçün də, bundan sonra da dayanma, durma və digər yol nişanlarının mövcudluğu ilə bağlı daimi təkmilləşdirmələr aparılır. Yəni, bu istiqamətdə müvafiq işlər aparılır. Biz də, təbii ki, dövlət yol polisi olaraq, bəzi xəstəxanaların qabağında dayanmaq qadağandır yol nişanının tərəfdarı deyilik. Çünki oradan bəzi şəxslər öz xəstələrini çıxardırlar və bu da təbii ki, o xəstəni aparan şəxslər üçün böyük narazılıq yaradır, əgər orada bununla bağlı cərimə tətbiq olunanda. Biz belə yerləri mütəmadi olaraq nəzarətdə saxlayırıq və təbii ki, bu istiqamətdə də işlər aparılacaq. Bu o demək deyil ki, bu gün üçün olan yol nişanlar bundan sonra da belə davam eləyəcək. Xeyr, yəni inkişaf getdikcə tələbata uyğun olaraq yol nişanları da dəyişdirilir və o günün tələbinə uyğun qurulur. Və bu istiqamətdə dövlət yol polisinin üzərinə hansı işlər düşürsə, bu istiqamətdə biz işlər aparırıq. Mütəmadi təkliflərimizi veririk. Dediyim kimi, düşür get prinsipinin biz tərəfdarıyıq ki, bəzi yerlər var ki, orada həqiqətən də yəni, insanlar məcburi dayanma edirlər. Bunu Elməddin müəllim də qeyd elədi ki, yəni, gecə vaxtı hansısa bir böyük aptekin qabağında və yaxud da xəstəxananın qabağında yəqin ki, bu müəyyən bir ehtiyacdan qısa bir müddət dayanır. Yəni, ona görə də biz də təbii ki, bu yol nişanları ilə bağlı təkmilləşdirmənin tərəfdarıyıq və bu istiqamətdə də işlər aparılır. Rövşəm əlim, kameraya düşə bilərmi həmin epizod? İrfan müəllim. Baxın, tamaşaçımız yazır ki, mənim uşağım əlildir. Maşına minəndə düşmür, düşəndə də minmir. Həm də əsəb uşaqdır. Bu, dırnaq arasında yazıb, yenilik sayəsində mən avtomobil sürmürəm. Məhlədə yatıb qalıb mənim maşınım və bu yenilikdə əlillər niyə nəzərə alınmır? Övladım əngəlli olduğu üçün marşrut və taksi ilə də apara bilmirəm. Tutaq ki, xəstəxanadır, logopeddir, psixoloqdur. Bunlar üçün kifayət qədər vaxt lazımdır. Həm də sizin yenilik cəriməniz deyə bildirir. Elə bu mesajın timsalında aptekin qabağında necə müəyyənləşdirəcək kamera onu? Ümumiyyətlə, gəlin belə bir şeylə razılaşaq ki, siz də qeyd elədiyiniz, əlillər üçün bütün şəraitin yaradılmağının tərəfdarıyıq. Əlillər üçün əl satan olmalıdır şəhər və təbii ki, bütün bunlar nəzərə almalıdır. Ancaq dediyim kimi, bugün üçün dövlət yol polisi, yəni qısa bir müddətdir ki, bununla bağlı belə deyək, fəaliyyət yenidən qayıdıb dövlət yol polisinə və bu istiqamətdə təkmilləşdirmə işləri aparılacaq. Dediyim kimi, bugün üçün biz gələcəyi görmədən hansısa bir fikirləri səsləndirmək bu absurd olar. Əlbəttə ki, bu istiqamətdə biz... Amma ona kimi cərimələr olacaq, Rövşən Məli. Ona kimi vətəndaş, məsələn, övladını aparmaq istəyir, cərimə olunacaq. Kameraya düşəcək xəstəxananın qabağında, aptekin qabağında. Bugün üçün onunla bağlı şikayət var. Mən deyərdim, yox. Fakt vətəndaş sürümür. Bugün üçün İnzibat Xətalar Məcəlləsində 18-ci maddədə səhv eləmirəmsə, son zərurət. Vətəndaş yəni müraciət eləsə ki, yəni fakt mənim övladım xəstədir və bu halda təbii ki, yəni o maddə tətbiq olunmaqla o cərimələrə xitam verilə bilər. Amma yəni kamera hardan bilsin ki, o maşının içində əlil var? Əlil tanınma nişanını da bizim qanun deyir ki, yalnız birinci, ikinci qrup əlillərə tətbiq olunur və onlar da avtomobilin konstruksiyası yığılmalıdır. Yəni adamın ayağı yoxdur, ayağına uyğun əl tormuzu düzəldiblər. Yoxsa indi bizimkilər nakleykadan alırlar, hamıya yapışdırır, əliləm. Şəhərdə də özünüz görürsünüz. Ümumi məsələdir. Bir də qeyd elədiyim kimi, bu istiqamətdə təkmilləşdirmə işləri aparılacaq. Bundan hamı tam arxayın olsun. Eyni zamanda, gəlin bir məsələ ilə də biz razılaşaq ki, bəzən biz dayanma durma qaydasının pozulmasına sadə bir inzibati xəta kimi baxırıq. Ancaq, gəlin razılaşaq, iki hərəkət zolaqlı bir yolda.
bir zolağı zəbd eləsək və qarşıda da hansısa bir yanğın hadisəsi olsa, bizim yanğı söndürən nəqliyyat vasitələri necə daxil olacaq o küçəyə? Biz hansısa insanın həyatına son qoya bilərik. Tamaşaçı da belə yazır, Rövşən müəllim. Yazır ki, ümumiyyətlə dayanma durma işarələri qoyulan yerlərdə sürücülər tərəfindən qaydalara riayət olunmur və yol qırağında olan obyekt sahibləri, nəqliyyat vasitələri həmin nişanın altında saxlayır və kimsə onları cərimə eləmir. Qayda varsa hamı riayət etməlidir. Və həmin mesajın davamıdır ki, avtobus xətti içində çəkilən zolaqlarla bağlı eynisini demək olar. Yol polisinin gözü qabağında qayda pozulur, ancaq reaksiya yoxdur deyə bildirir. Bilirsiniz, o reaksiya yoxdur nəyin əsasında deyirlər? Yəni onlar bizim mərkəzi informasiya sistemi bəlkə də daxil ola bilirlər, bizim xəbərimiz yoxdur. Ancaq o, mən neçəsini belə yoxlamışam ki, mənə şəxsən sosial şəbəkədən yazılırlar ki, bu sürücü barəsində niyə inzibati məsuliyyət tətbiq olunmayıb, daxil olub mərkəzi informasiya sisteminə görmüşük ki, bunun barəsində protokol tərtib olunub. Yenə deyirəm, bunu biz hansısa bir fikir olaraq yer edə bilmirik. Təbii ki, onlar mərkəzi informasiya sisteminə bizim o protokolları görə bilməzlər. Ancaq bununla bağlı biz açığıq cəmiyyətdə. Müraciət eləsinlər, biz onu bölüşək. Rövşən müəllim sözünü qüvvət, bilirsiniz, burada narazılıq bir var bəşəri formada, bir var ümumi formada, bir var fərdi formada. Hər bir insanı öz dünya görüşünə görə, öz işinin rahatlığına görə şikayət eləyə bilər. İndi o obyekti formada araşdırılmalıdır. İkincisi, mən indi əlbəttə dövlət yol polisi öz işini yerinə yetirir, amma elə məsələlər var, onlardan asılı deyiləsi yox. Məsəl üçün, hər bir il yol hərəkətinin təşkili məsələləri, yol hərəkət qaydalarında təkmilləşmə olmalıdır. Bu, mütləq olmalıdır, müasir şəraitə uyğun olaraq. İndi elə məsələlər var ki, nəzəri formada yazılır. Bir Elməddin müəllim demişkən, yuxarıda tutaq ki, baxırlar, bu cür olmalıdır. Amma yerli şəraitə uyğun olaraq, yolların tutumuna uyğun olaraq, nəqliyyat vasitələrinin sayına uyğun olaraq o dəqiqləşdirilmir. İndi mənə belə gəlir ki, elə ki, veriblər bu dayanma durmanı dövlət yol polisinə, mütləq onlar təftiş aparmalıdır. Olduğu formada onu qəbul eləyib. Elə yerlər var ki, dəyişdirilməlidir. Elə yerlər var, ola bilsin, orada nişan yoxdur, qoyulmalıdır. Həm də mən də belə bir şey fikirləşirəm. Vaxtı ilə iki nişan idi. Dayanmaq qadağandı, gözləmək qadağandı. Parku. İndi bunu dayanmaq qadağandı, durmaq qadağandı. Bunun ikisi bir-birinə oxşan şeydir. Mən özüm bəzi vaxt, o məsəl üçün nişanlarının deməli adlarında elə bil ki bir balca yanlışlıq eləyirəm. Bunu nə üçün bir nişan eləsinlər də? Bax bu da təklif verir. Dayanmaq qadağandır, nişanı bəs eləyir. Özdə ona da obyektiv formada orada yazılsın. Məcburi dayanma zamanı, düşürüb insanları məsəl üçün mindirən zaman və yaxud da yüklərin boşaldılma zamanı və yaxud da ki maksimum olaraq 5 dəqiqə ola bilər. Elə bir orada bir mücərrəd mənada yazıblar ki bir yaxud deyən ki, bir saniyə o dəqiqə başlayır orada. İmtihanda da çətinlik yaradır. Əlbəttə imtihan ki, bunun da mən əleyhinəyəm ki, orada aydınlıq yoxdur. Yəni, orada obyektivin içərisində subyektivlik var. Bu bir. İkincisi də, yenə deyirəm, bir ara, bu dayanma, durma, parkovka məsələsinə görə məsələ qaldırılmışdı ki, Bakı şəhərində pasportlaşdırılsın. Hansı yerdə dayanmaq olar, parkovka olar, onlar araşdırılsın, ondan sonra məlumat verilsin və bu işlər yekunlaşdırılsın. O pasportlaşma işi elə o cürə yarımçıq qaldı. Elə yerlər var ki, orada doğrudan da olar. İndi bir məsələ də var ki, bilirsiniz, bu ekoloji çirklənmə məsələsi var. Onun da biri estetik çirklənmədir. İndi bir yaxlarım Rahim müəllim deyir, elə yer var ki, orada, bilirsiniz, nəqliyyat vasitəsi yığım şəkildə duranda şəhərin gözəlliyi itir. Ümumi məsəl üçün məsələlər, adi havalanma məsələləri itir. Bilirsiniz, nə qədər orada olan, deməli, qarın qaz deyirlər də, bizdə müəyyən zərərli qazlar. Onlar təsir. Ona görə elə yerlər var ki, orada parkovka nisbətən olmamalıdır. Amma elə yerlər var ki, imkan varsa şəhər pasportlaşdırılsın və orada yeraltı elə yeri var, yeraltı, yerüstü deməli parkovka yerləri var. Mütləq olar olmalıdır. Və bax, parklanma, əlçatan olmalıdır qiymətlər məsələsində. Mən düşünürəm ki, özəl parklanma yerlərinə yol polisi mütləq müdaxilə eləməlidir. Bakı Şəhər İcra Hakimiyyəti müdaxilə eləməlidir. Təkliflər bir mənalı olmalıdır. Elə bir qiymət siyasəti müəyyənləşdirilməlidir ki, hansısa ticarət mərkəzinin altına girdin, maşın saxladın, dostlar gəldi ki, gedən yeyin, çəyin. Arxayınsan maşını qoydun ora. Səhər gəlirsən ki, 20 manat, 25 manat həddindən artıq qiymət çoxdur. Qardaş, sən neynirsən? Bu ilə bir ay bir pulu mənə. Elməttin müəllim, dostu tanışı ilə pul xərcləyən adam üçün gəl o parkovka problem olmaz. Sən arxayın olursan ki, gələn insan üçün. Siz arxayın olursunuz ki, bura parklanma yeridir. Yəni, bunun normal siyasəti olmalıdır da. Yəni, bu qiyməti qoyanda əlbəttə vətəndaş gedib səkə
qiymət uyğun olmamalıdır. Ona görə qiymətlərlə bağlı bir normal bir sistem qurulmalıdır. Yəni dövlətin balansında bu gün var. Azadlıq meydanının altında 5 mərtəbə dairəsində və 1-2 yerdə var. O qiymətləri digər o özəllərə də tətbiq eləmək lazım ki, qardaş, bu boyda ticarət mərkəzidir kimsən, hərəkəti iflic eləmsən, hələ parklanmadan da milyon qazanmaq istəyirsən. Qiymət siyasətində Rövşən müəllim cavab verə bilməyəcək, amma Fərhad müəllimin səsləndirdiyi işarələrin fərqliliyi var. Qiymətlə bağlı öz fikrimi bildirim ki, bu gün üçün sadəcə, yenə deyirəm, bu mənim öz subyektiv fikrimdir ki, həm Amerika Birləşmiş Ştatlarında, həm də Avropanın bir çox ölkələrində qiymət bölgələr üzrə fərqliliyi təşkil edir. Yəni, şəhər mərkəzində əsasən nəqliyyat vasitəsinin tutumu vardır. Bugün üçün şəhər mərkəzi hesab olunan yerdə nəqliyyat vasitələrinin tutumu azdır. Buna görə də orada parklanma qiyməti biraz daha yüksək qoyulmalıdır ki, şəxslər ehtiyac olmadığı müddətdə orada gəlib o nəqliyyat vasitəsini saxlamasınlar. Bu bütün Avropanın böyük şəhərlərində tətbiq olunan bir. Bizim də şəhərimiz elə mərkəzdən ibarətdir. Bəs onda nə edək? Yox, mərkəz deyəndə əsasən götürür Nizami küçəsi. Nizami küçəsi, bəli, daha ətrafı nəqliyyat vasitələri belə deyək də müəyyən tutumu qədər tarixi şəhərdir. Biz o küçələri, o belə deyə yaşayış yerlərini təzədən söküb yolu enlədə bilməz bu mümkün bir şeydir. Yəni çox üzr istəmalı müəllim, Fərhad müəllimin səsləndirdiyi işarələrə də cavab alaq Rövşən müəllim. Sadəcə dediyim kimi, mərkəzdə fərqli, bölgələrdə, yəni paytaxtın mərkəzindən qıraqlarda daha fərqli qiymət tətbiq oluna bilər. Bu sadəcə tətbiq olunsa effekt yaranacaq, baxarsınız. Dediyim kimi, bununla bağlı təbii ki, bizim qurumun səlahiyyətində deyil, sadəcə öz fikrimi bununla bağlı qeyd eləmək istədim. Fərhad müəllimin fikrinə gəlincə, mən Fərhad müəllim fikri ilə tam razıyam. Ancaq dayanmaq qadağandır və durmaq qadağandır. Yol nişanı, yol hərəkəti haqqında qanunvericilikdə nəzərdə tutulub. Və siz də bilirsiniz ki, qanunvericiliyə ən çox, mən deyərdim, dəyişiklik olunan qanunlardan biri yol hərəkəti qanunudur. Və təbii ki, gündən günə, aydan aya yol hərəkəti ilə bağlı müəyyən yeni anlayışlar daxil olur bizim həyatımıza və bununla bağlı mütəmadi dəyişikliklər aparılır və aparılmalıdır yol hərəkəti haqqında qanunvericilikdə. Bununla bağlı işlər görülür və mən də tərəfdarıyam ki, bəzi yol nişanlarının altında, yəni biz bu istiqamətdə işlər aparırıq, qısa məzmun yazılsın. Məsəl üçün, durmaq qadağandır, düşürt, get, yəni düşürdüb, saxlayıb, sərnişini düşürdüb, daha sonra davam edə bilərsən ki, bu bəzi insanlarda çaşqınlıq yaratmasın. Yəni onlar dayanmaq qadağandırın ən azından mənasını bilsinlər. Qısa məzmun məncə daha effektli olardı. Bu istiqamətdə də təbii ki, biz də müəyyən işlər aparırıq. Anar müəllim, buyurun. Bir neçə məsələ ilə bağlı fikir bildirmək istəyirəm. Elməddin bəyin dediyi parkinqlərin qiyməti və tamaşaçılar da alqışladılar, xoşlarına gəldi. Amma əslində parkinqlə bağlı çox sadə bir düstur var ki, parkinq qiymətləri o vaxta qədər qalxmalıdır ki, şəhərdəki parkinq yerlərinin 5-10% boş qalsın. Yəni siz gələndə parkinq etməyə yeriniz olsun. Deyək ki, Əzəliyev küçəsi, hər kəsin tanıdığı Zevin küçəsi. Şərti bir Əhməd ora gedib hər hansısa bir restoranda yemək yeyəcəksə, tutaq ki, dostu ilə gedir, fikirləşəcək ki, mənim orada parkinq bahalıdır, taksi ilə gedərəm. Yox, məsələn, subay adam da gözəl bir xanımla gedəcək, maşını görülməlidir. Bu məbləği ödəyəcək və gedəcək. Yəni bu parkinq siyasətidir. Bu bununla tənzimlənir qiymət. Bəzən çox olur, bəzən az olur. Və Nazirlər Kabinetində siz də bilirsiniz. Yəni əgər ucuzdursa qiymət və hər yerdə maşınlar saxlanılıbsa və sizin saxlamağa yeriniz yoxsa, deməli o qiymət ucuzdur. Mən onu demirəm. Mən deməyim odur ki, fantastik qiymət lazımdır. Bəzən fantastik olur qiymətlər. Təəssüf ki, şəhər mərkəzində. İkinci məsələ. Siz dediniz ki, kamera hardan görəcək ki, dayanma durma nişanı var. Vaxtında 1-4 sarı xətləri düzgün çəksəydilər, bilərdi ki, sarı xət varsa yolun qırağında, deməli dayanma durma qadağandır. Onu da ayırdılar da. Yəni estetik gözəllik üçün, nə üçün çəkdilər, indi bilmirik harada dayanma durma. Anar müəllim, baxın, biz şəhərimizin yollarında bir çox yerlərdə görürük, yazılıb ki, bura taksi üçündür, həmin o işarələrdə. Bəli. Amma məsafə çox balacadır, taksi çoxdur. O zaman taksi sürücüləri üçün də problem artacaq. Bunu necə həll edək? Taksi sürücülərinə bağlı bir məsələ var, amma ondan əvvəl başqa bir məsələyə də toxunmaq istəyirdim. Bizdə şəhər salma məsələsində Elməddin bəy düz qeyd elədi, unutmuşuq bəzi şeyləri. Unutmuşuq da Anar müəllim, deyir, yox vəziyyət budur. Deyirlər, mani olur hərəkətə. Bəzi yerlərdə bizdə ümumiyyətlə zolağın 3 metr 75 santimetrdir. Bu magistral standartdır. Amma gəlin o Badamda da Qurd qapısı tərəfdə gəlin 2 metr nə qədər? Salıblar orada. Dəmirçizadə küçəsi bayaq şəkil gəldi ekrana. 5 metr enində zolaqdır. Mən ölçdüm 5 metr 20 santimetr. Neyniri bu boyda zolağı? İki tərəfli hərəkətdir. Başa düşürsüz? Orada parking təşkil etmək olar mı? Yox, əgər mən sizə deyim, problem hardan qaynaqlanır? Bax indi gedin həmin yolu soruşun. Azərafta yol deyəcək ki, bizim balansımızda deyil. Kimin balansındadır? Bakı şəhər icra hakimiyyətinin. Bakı şəhər icra hakimiyyətinə soruşsan, deyib bələdiyyə baxır. Ha qardaş, bu yolun bir yəsi olar. Vəziyyəti çəkən də sürücü olacaq. Bir dənə də standart olar. Bax, problem buradan qaynaqlanır. Taksi ilə bağlı məsələyə gəldim. Bir yer yox, qarda saxlasın. Hər bir şəhərin özünə uyğun hər yolları var. Yəni bunu biz öz şəhərimizə uyğun baxıb, analiz edib tətbiq eləməliyik. Hamımızda təklifi var. Rahib bəyin çox gözəl təklifləri var. Bəzi təklifləri də məsələn Bəstibağrov küçəsi razı deyiləm. Çox gözəl layihədir. Yəni
BNA'nın mənfi işlerini dediği müsbətlər dedi. Taksi ilə bağlı. Mən bu yaxınlarda Amerika Birleşmiş Ştatlarındaydım. Bir taksi xidmətindən, adını çəkməyə reklam olmasın, istifadə edirdim. Həmin istifadə etdiyin anda taksinin dayanacağı, sənin dayandığın məkanın ətrafında 4-5 nöqtə göstərilir. Sən onlardan birini seçirsən, hansı nöqtədə minəcəksən və ona uyğun, hansısa bir dönərin qabağında, hansısa bir konsert mərkəzinin qabağında, bu qaydada. Və taksi sürücüsü də bilir ki, sən artıq həmin məkanı seçmişsən, sən də yaşadığın ünvanda bilirsən ki, sənin ətrafında 5 məkan var, 2 dəqiqə filan yerə çatacaqsan və buna uyğun tənzimlər. O deməkdir ki, bəzi şəhərlərdə əgər imkan yoxdursa hər yerdə saxlamağa, xüsusi nöqtələr təyin olunur. Müdafiə gecə hakimiyyəti orqanları ilə həmin o taksi şirkətləri birlikdə təyin edir. 5 yer, 6 yer sıxlığa uyğun olaraq taksi də məhz orada dayana bilər. Bunun hamısını eləmək indi məsələn deputatlarla bağlı. Düz deyirsiniz, narazılıq eləyəcəklər. Bəziləri xahiş eləyəcək yol postdakı filan yerdən nişanı götürün. Oradan götürəcəklər, onların işi rahatlayacaq. Amma sistemli yanaşmasaq biz məsələyə. Biz yenə də necə ki əvvəl yenə də veriləcək təzədən Bakı Nəqliyyat Agentliyinə, sonra təzədən yenə veriləcək Dövlət Yol Polisinə. Yaxşı, biz gəlin bir sistem quraq. Ağıllı Ağ şəhərdə az çox sistem var. Məsələn, Ağ şəhərdə bu problemlər o qədər də yaşanmır. Niyə? Çünki əvvəldən bəzi şeylər sistemli qurulubdu orada. Hə, səhvlər varmı? Bəlkə də var. Tədqiq eləyib, orada da düzəlişlər eləmək olar. Ancaq biz sistemi eləməsək, xahişlə, zənglə, filan obyektin qabağında olsun, burada olmasın, bu küçədə olar, bu küçədə olmaz deyil. Biz bilməliyik. Şəxslər yox, sistem özü idarə edir. Sistemi sizin, mənim, eləməkdən olmamalı. Bilirsiniz, sistemi eləməkdən ötəri. Xüsusi yenə deyirəm də, bu komissiya nəsə nəzər almaq, yoxsa hərə öz işini görməklə sistem yaranmır. Birinci, təftiş aparılmalıdır. Yolların buraxma qabiliyyəti öyrənməlidir. Hansı yerdə birmənalı şəkildə dayanmaq olmaz, onu nəzərdə almaq olar. Elə yerlər var ki, orada əgər, məsələn, fikir verin, yol hərəkətinin təşkilində bir yolu, bir küçəni bağlayanda bütün əmin o istiqamət dəyişir, buraxma qabiliyyəti dəyişir, tıxaclar əmələ gəlir. Və yaxud da metronu açan zaman koordinasiya sistemində o məntəqələr dəyişirsə, yenə dəyişir. Yəni, biz bir növ həmin bu nəqliyyat axını çay kimidir. Bir balaca harda, məsələn, yer tapır özünü oradan başlayır çoxalmağa. O da sıxlıq əmələ gətirir. Ona görə sistemin deyir, hamımız deyirik. Nəzəri cəhətdən çox. Bəs sistemi kim yaratmalıdır? Sistemin yaradılmasıyla bağlı dövlət proqramında müddəa var. Yox, birinci bir bəndə nəzarət edən orqan yaradılması. Röşə mənim də yaxşı bilir ki, göstərilibdir, amma yaradılmır orqan. Niyə yaradılmır? Niyə? Röşən mən də bilir ki, hal-hazırda biz... Niyə yaradılmır? Məndə bu sahə cavabcı olan çoxlu icra orqanları var. Onlar istəməz ki, onların işinə nəzarət edən başqa bir orqan olsun. Bilirsin, bəli, bizim problem buradadır da. Bu problemi icazə verin, Fərhad mənim. Çox-çox üzr istəyirəm. Problem ondadır ki, biz vahid mərkəzdən idarə etmə sistemini qura bilmirik. Hansı ki, dövlət proqramında bu qəbul olunub və bu proqramın icrası ilə bağlı. Mən bu yaxınlarda məlumat aldım. Cənab Prezident hesabat istəyəcək. Görə indi o qurumlar necə hesabat verəcək? Çox bərbat vəziyyətdədir. Amma baxın, burada müəyyən bəzən maraqlar ortaya çıxır. İndi bu yaxınlarda eşitdim ki, ən yaxşı səviyyədə tapşırıq verilib ki, artıq mən, o yoxdur. Bir sistem var, oturun, müzakirə eləyin, təkmil bir variant gətirin hökumətə, biz buna baxaq. Yoxsa sən bir layihə yazsan, bu bir layihə yazır, hələ də öz marağın güdür. Bilirsiniz, bəzən gedirsən ictimai nəqliyyatın hansısa qolun qaldırırsan, görürsən bunun arxasından hansısa məmur çıxdı. Bu avtobus filankəsindir. Deyirsən, yollara keyfiyyətsiz boya vurulur, bu filankəs məmurundur. Bu svetofor, bu filankəs məmurundur. Bu, qardaş, bu məmur qutarmalıdır da. Bax, onda bizim problemlərimiz həll olunacaq. Fərhad müəllim, bax, onun kimi, deməli, əlbəttə, bu dövlət yol polisindən asılı məsələ deyil. Çünki birbaşa oraya yönəldim. Məsələn, hal-hazırda Azərbaycanda, Bakıda olan svetoforlardır, yol nişanlarıdır, müəyyən xətlərdir. Yəni, bizim özümüzün Azərbaycanın standartına uyğun deyil. Çünki Azərbaycanda bunlara aid standart tərtib olunmayıb. Biz bir vaxt, indi görürüz, svetoforlara baxın. Müxtəlif standartlı svetoforlar var. İndi bəyən Rahib müəllim də deyir, bilirsiniz, təkrarlanma olmalıdır svetoforların yol ayrıçlarında. Elə yerlər var ki, mütləq o yol hərəkətinin təşkilinə baxıb, əlavə fazadan istifadə eləmək lazımdır. Konflikt nöqtələr, mübahisəli nöqtələr, təhlükəsizliyi artırır. Ona görə, yəni bu standartlar tərtib olunmalıdır. Dayanma, durma yerləri tam dəqiqləşdirilməlidir. Çünki elə şeylər var ki, nəzəri cəhətdən deyirlər, amma görürlər, real vəziyyətdə tamamilə başqa cürədir. O nöqtəyə nəzərdən... Vəziyyəti də sürücülər, vətəndaşlar çəkir. Bəlbəttə. Bir qurum, ümumi bax, bu bəzi məsələlərə bir qurum cavabdeh olmalıdır ki, yuxarıda o da nəzarət eləsin. İndi 2019-2023-cü ilin dövlət təhlükəsi haqqında proqramı var. Bəli.
Elmədi mi? Hamımızda. Məsələn, mən onun üzərində çox işləmişəm. Hətta ona uyğun müşavirələr də keçirmişəm. 19-cu ildə. Dedim, 23 gəlib çatıb. Onun bilinmir ki, vəziyyəti nə yerdədir? Kim ona cavabdehdir? Özdə çox gözəl nöqsanlar yazıb. İndi burada deyirlər nöqsanları, düzdür? Oradan-buradan deyirlər də, gördüklərini deyirlər. Amma orada elmi cəhətdən əsaslandırılıb ki, yol nəqliyyat sistemində hansı nöqsanlar var, necə yerinə yetirmək lazımdır. Amma yerinə yetirilən bir məsələ hələlik yoxdur. Heç kim icazə verin bir pis nümunə. Heç kim hesabat vermir. Həmin proqramın əsas qayəsi bundan ibarət idi ki, yol nəqliyyat hadisələrinin sayı 30% endirilməli. Bəli. 30% azaldılmalıdır. Endirilməli yox. 30% bizim yol nəqliyyat hadisələri 2021 ilə müqayisədə 22-ci ildə təxminən 100 fakt artıb. Hə. Dostlar, son dəqiqələrimizdir. Gəlin tamaşaçı suallarına... Amma pandemiyaya görə azalma var idi. Yəni, bunu da deyək. Gəlin tamaşaçı suallarına konkret cavablar verməyə çalışaq. 2021-ci ildə Benyaminə cərimə yazıb, hazırki dəyişikliyə görə həmin cərimə qüvvədən düşürmü? Konstitusiyaya görə yüngülləşdirici halın geriyə qüvvəsi var. Kamera ilə yazılıbsa, məhkəməyə verib, yəni xitam verdirə bilər. Çünki kamera ilə cərimə yazılması bildiyiniz kimi indi qüvvəyə minib. Deməli, əvvəl yazılanların hamısı qanunsuz olur. Amma bəzən məhkəmə qərar qəbul eləyir ki, xəta törətmişsən. Bəzi məhkəmələrdə bəli, müxtəlif hakimlər müxtəlif yanaşır, amma adətən ləğv eləyirlər. Amma yenə də məhkəməyə verə bilər. Mütləq. Bəs firma maşınları neynəsinlər? Mağazalar hamısı qadağan olunmuş yerlərdədir, kameralarda çəkir. Necə edək? Bunu mağaza sahibləri təşkil eləmədilər ki, hər hansı bir maneçilik törətmədən yük yerlərinin rahat boşaldılması və yaxud da yığılması üçün yerlər təşkil eləməlidir. Bəzi böyük marketlərdə biz bunu görürük. Ancaq təəssüflər olsun ki, bəzi marketlər bunu nəzərə almır. Həmin o hissələrə də yenə deyirəm, başqa bir avadanlıq yığırlar və yaxud da nəsə yığırlar. Təbii ki, marketlər bunu təşkil eləməlidir. Çox kiçik mağazalardan söhbət gedir burada. Yox, ümumiyyətlə, marketlərin, mağazaların malla təmin olunması bir çox ölkələrdə... Gecə saatlərini də həyata keçirir. Baxın, gəzir qardaşımız. Bəli, gecə saatlərini də həyata keçirir. Müxtəlif qrafik var. Yəni, gecə saatlərini də həyata keçirir. Təsəvvür edin, hansısa su şirkətinə zəng vurursunuz ki, mənə bir kaset energetik içki lazımdır. Bir də görürsünüz, maşın yerlənə-yerlənə gəlir, Yasamalın dar küçəsində yolu kəsib. Nə olub? Mən bir kaset bura energetik içki verməliyəm. Adamlar qırğın eləyir elə bir içki. Qardaş, bunu axşam gətir də. Hərəkətin pik saatlarında təəssüf olsun ki, bəli, belə avtomobillər gəlir, yükü boşaldır və bu da böyük narazılığa səbəb olur. Dediyim kimi, həm sutkanın belə deyək də hərəkət intensivliyi daha az olan vaxtlar var. Bu vaxtlarda bu prosesi həyata keçirmək olar. Eyni zamanda bəzi marketlərdə bunun üçün müəyyən bir yer müəyyən eləmədilər ki, bu hərəkətə maneçilik törətməsin. Ancaq təəssüf olsun ki, bizdə bəzi market sahibləri bunu nəzərə alırlar. Yox, qeyri-pik saatlara və gecə saatlarında olsa, məsələn, dayanma durmanın nişanını da tətbiq eləməmək olar ki, onlar rahat bir tamaşaçı yazır ki, hörmətli yol polisi Rəşim əmi sizə müraciətən ünvanlanıb. Yollarda hərəkətin təhlükəsizliyini və fasiləsizliyini təmin etməli qurum kimi sizdən xahiş edirəm ki, küçələrin, dayanacaqların qanunsuz zəbt edilməsinin qarşısını alın. Trosların, məftillərin, su qablarının, plastmas lövhələrin küçə kənarından yığışdırılmasını təmin edin. Tamaşaçı xahiş edir. Mən o cavabımı verim. Bununla bağlı biz mütəmadi işlər aparırıq. Yəni, mütəmadi aparılır. Sosial şəbəkələrdə bu çox yaxşı aldı ki, vətəndaşlar bizə çox saylı bununla bağlı şəkillər də göndərirlər. Biz onlar barəsində də, yəni deyirəm, inzibati protokollar tərtib eləyirik, hansı ki səkilərdə dayanır və yaxud da səkiləri zəbt edirlər. Bununla bağlı işlər aparılır və bundan sonra da təbii ki aparılacaq. Eyni zamanda bir qanunda da 10 manat cəriməsi var. Parklanma yerini qanunsuz zəbt etməyə. Bəli, bəli. Bir məsələyə də aydınlıq gətirmək istərdim. Elmədin müəllim yol nəqliyyat hadisələri ilə bağlı bir fikir bildirdi. Nəzərə alaq ki, pandemiya müddəti və pandemiyadan sonra istər-istəməz, yəni bir il ərzində şəhərdə hərəkətli o qədər də çox deyildi. Bu da istər-istəməz yol nəqliyyat hadisələrinin sayına təsir edir. Bu tək bizdə yox, bütün dünyada belədir. Yəni, bugün üçün Avropa konferanslarında biz iştirak edirik. Onlar da bu prosesdən belə deyək, öz narahatlığını dilə gətirirlər ki, Avropanın özündə pandemiyadan sonra nəqliyyat vasitələrinin sayı 30-35% artıb. Çünki heç kim artıq belə deyək, xəstəlikdən qorxub, ictimai nəqliyyatdan istifadə eləməyib, gedib şəxsi minik nəqliyyat vasitəsi alıb, yəni öz ailəsini, uşağını onunla aparmağa çalışır. Və bu qorxu nəticəsində istər-istəməz nəqliyyat vasitələrinin sayı həm bizdə, həm o Avropada, həm də dünyanın mən deyərdim bir çox ölkələrində artıb sayı. Bu da yol nəqliyyat hadisələrinə təsirsiz ötüşmür. Çünki nə qədər nəqliyyat vasitəsi çoxluq təşkil edirsə, ona uyğun olaraq da təbii ki yol nəqliyyat hadisələri olur. Ancaq bununla bağlı Dövlət Yol Polisi İdarəsi qarşısına qoyduğu vəzifələri icra edir və bundan sonra da icra etməyə çalışacaq. Çünki bizim qarşımıza qoyduğumuz bir məqsəd var ki, biz bir yol nəqliyyat hadisəsini, bir ölümü belə çox hesab edirik. Yəni, bir ölümün belə olmağını istəmirik. Bu istiqamətdə aparırıq. Nəinki o saylar
Yenə deyirəm, bəzi insanlar ona say olaraq baxır, ancaq biz ona insan həyatı olaraq baxırıq. Hansısa bir məndə bir xahişim olacaq yol paşa. Çox qısa vaxtımız yekunlaşır. Cərimələrlə bağlı ildən ilə cərimələr məruz olunur, nə qədər cərimə olunur və hər il artır və bu gözəl bir iş kimi göstərilir. Əslində dünyada praktika var ki, əgər polisin yığdığı cərimə artırsa, deməli qanunlar düz işləmir və müəyyən səhv var. Cərimələr sıfıra doğru yönəlməlidir ki, deməli vətəndaşlarla qanun arasında bir vəhdət var. Çox xahiş edirəm. Bu yeni sizə verilən səlahiyyətlərlə bağlı cərimələri yox, insanlara şərait yaratmağa doğru qaçaq. Və müəyyən müddətdən sonra da cərimələr olsun. Cərimə çox vacib instrument nəqliyyatı, amma azala-azala geçsin. Çünki bu cərimənin çox doğru qeyd edirsiniz. Təbii ki, biz də azalmağının tərəfdarıyıq. Çünki azalma sürücü intizamından nəzərə alınır. Artmasının səbəbi nədir? Nəqliyyat vasitələrinin sayı artır. Siz nəzərə alın ki, 5 il bundan əvvəl 300 min nəqliyyat vasitəsi var isə, bugünkü Bakı şəhərində 800 min nəqliyyat vasitəsi var. Yəni, biz onu, avtomatik biz onun marağında deyilik ki, bu sayı çox verir. Ancaq nəqliyyat vasitələrinə uyğun olaraq yol hərəkət qayda pozuntusu olur. Və bu çoxluq onun səbəbindən əmələ gəlir. Yəni, orada, yenə deyirəm, o maraqda deyilik. Təbii ki, avtomatik, yenə deyirəm, yol nəqliyyat hadisələrinin sayı, yol... belə deyək, qayda pozuntularının sayı nəqliyyat vasitələrinin sayından asılıdır. Yəni, idealda çalışmaq ki, cərimələr sıfır olsun. Təbii ki, biz də onun marağındayıq ki, bu sıfırlansın. Məsələ ordadır ki, insanlar öz məsuliyyətini artırmalıdır, qayda qanun əməl eləməlidir, hiss eləməlidir ki, təhlükəsizlik bilavasitə özlərinə görə. Bəli, insanlar öz məsuliyyətini artırmalıdır, ancaq qaydalar və qanunlar da elə olmalıdır ki, qanun qayda pozuntusuna gətirib çıxartmasın. Məsəl üçün, tamaşaçılarımızın bizə yazdığı dayanma durmaq qaydaları ilə bağlı. Mövzuya yəqin ki, yenə qaydacaq. Sabah 18:15-də yenidən görüşəcəyik hələlik. Sağ olun.